görürəm, demək, sənaye sahələrinə görə dəyişmədə. Çünki adətən tikinti intervyular olur, məsələn, müəyyən təcrübəmdə çox rast gəlmişəm. Görürəm ki, məsələn, tikinti sahəsindən gələn işçilər neftqaz sahəsində işə düzəlməyə çalışır, misal üçün. Və yaxud da ki, sənaye istehsal, müxtəlif spesifik bir istehsal sahəsindən. Bunlar, belə deyim, çox geniş və fərqli bəzi sahələrdir. Düzdür, ümumi nəticədə biz o elementləri öz-özlüyümüzdə biz əks elətdiririk. Misal üçün, riskin qiymətləndirilməsi, bu hər yerdə riskin qiymətləndirilmək tələb olunur, lazımdır. Hər yerdə biz idarə etmə sistemi qururuq, amma müəyyən spesifik sahələrə gələndə biz oradakı təhlükələri və yaxud da riskləri görürsünüz ki, tam əhatə edə bilmirik. Yəni, onlarla tanışdığımız olmur. Məsələn, tikinti sahəsində işləmiş belə deyək, əməkdaşın neft-qaz sahəsində mümkündür ki, müəyyən çətinliklər olsun və yaxud da ki, istehsalatla bağlı hansı zavodun kimya ola bilər, burada kimyəvi məhsullar ola bilər, istehsalı ilə məşğul olsun və yaxud da ki, hansısa tikinti məhsulları, neft sənaye məhsulları, müxtəlif avadanlıqların istehsalı olsun, fərqi yoxdur. Yəni, artıq tikinti, belə deyim, sənaye özü fərq edir. Yəni, bizim rolumuza təsir göstərən amillərdən biridir ki, yəni, əsas niyə biz buna diqqət eləməliyik. Sonra gəlir mədəniyyət. Mədəniyyət niyə yazdıq? Yəni, safety culture deyilir. Əslində, bu sətəm mədəniyyətidir. Bu, müxtəlif ölkələrdə müxtəlif sürdür. Mən bu yazdığım, qeyd etdiyim amilləri, məsələn, öz təcrübəmdən rast gəldiyim şeyləri əsasını qeyd etmişəm. Çünki mən Azərbaycanda işləyəndə tamam fərqli yanaşmalar, xarici şirkətlərdə tamam fərqli yanaşmalar, yerli şirkətlərdə tamam fərqli yanaşmalar, məsələn, Qazaxıstanda işləyəndə tamam fərqli yanaşma, Avropada işləyəndə tamam fərqli yanaşma, Amerikada müəyyən kiçik bir dövrdə fəaliyyət, orada işləyən şirkətimizdə olan müəyyən fəaliyyət dövründəki, məsələn, fərqli yanaşmalar, Asiya həmsinin, yəni, İnanın ki, ölkə dəyişdiyizən, hətta bir ölkənin içərisində belə görsünüz ki, sətəmə yanaşma, sətəmə qarşı davranış dəyişir. Yəni, bu biraz sətəm roluna çox ciddi təsir göstərir. Yəni, biraz deyirəm, amma əslində ciddi təsir göstərir. Yəni, biz nə qədər hazırıq ki, bugün Azərbaycanda xarici şirkətdə işləyirik, və keçib sonra yeri şirkətdə işləmək istəyirik. Tələblər, yanaşma, məsuliyyət və bir çox amillər var ki, burada mən şəxsən öz təcrübəmdə rast gəlmişəm, fərqlidir, yəni eyni cür olmur. Və eləcə də ölkələr eyni məsələdir, eyni yanaşmadır, yəni Qazaxıstanda məsələn tamam fərqli yanaşmadır, İngiltərədə tamam fərqli yanaşır. Siz məsələn, bəlkə də düşünürsünüz ki, Avropaya tərəf getdiyicən hər şey yaxşılaşır. Mən heç deməzdim, məncə deməzdim. Orada da problemlər var. Orada da, belə deyim, regionlara görə, insanların, belə deyim, məsələlərə yanaşma mövqeyi fərqli ola bilir. Yəni, təsəvvürləyin, orada da mənə heç olmaz düşüncəsi ilə yaşayan insanlar var. Yəni, təhlükəni, riski ciddiyə almayıb işləmək istəyən insanlar var. Yəni, bu dünyanın hər yerində ola bilər. Amma idarə etmə sistemləri, ölkənin, belə deyim, qanunların qoyulması, ümumiyyətlə, cərimə sistemləri deyim, sığorta sistemi deyim, yəni, müxtəlif yanaşmalarla rastlaşırsınız ki, və biz ilk öncə təbii ki, bunları biz beləncə deyim, həzm etməliyik, bu informasiyaları almalıyıq, tanış olmalıyıq, həzm etməliyik və ona görə mühitə uyğun, şəraitə uyğun, mədəniyyətə uyğun bir yanaşma tətbiq etməliyik ki, biz nəticə əldə edə bilək. Yoxsa, əks halda, bizim nəticə almamız qeyri-mümkün məsələdir.
Yəni gördüyünüz kimi, yəni bu cədvəldən və yaxud da bu prosesdən gözümüzün önündə yəni biz neçə fərqli aspektlərdən öz işimizə yanaşa bilərik. Biz sahədə mi işləyirik, yoxsa idarə edirik? İdarəci tərəfdə dayanmışıq. İdarəci tərəfdə dayanan zaman sahədəki sahədə işləməmişiksə təbii ki sahədəki problemləri görmürük, bilmirik. Və verdiyimiz qərarları sahədə qəbul olunmur. Görən niyə? Çünki sahə təcrübəmiz yoxdur. Və yaxud da ki rəhbərlik müəyyən məlumat verir, müəyyən işlərin gedişatı ilə sahədə o qəbul başa düşürmür, qəbul olmur. Çünki sahədəki adamların idarə etmə sistemləri ilə bağlı təcrübələr olunur. Təşkilat ölçüləri, yəni bunu tezdən təkrar qeyd etmək istəmirəm. Kiçik həcmli təşkilatda daha tez qərarlar almaq olur. Böyük həcmli təşkilatlarda qərar almaq mümkün çox belə deyim, bəzən qeyri-mümkün hala gəlir çatır ki, yəni bir sadə bir qərar almaqdan ötürü böyük bir qərar verici belə deyim, rəhbər vəzifələrin zəncirindən keçməli olursan ki, yəni xırda bir şeydən ötürü burada, yəni hamı buna rəy verməlidir, hamı bunu təsdiq edir. Yəni bu normaldır əslində. Yəni amma nəticə etibarilə gecikmələr yaradır. Nəticə etibarilə ləngimələr yaradır. Sənaye sahələri, mədəniyyətlər və s. Yəni bizim rolumuza təsir göstərən bir sürü amillər var. Yəni sətən mütəxəssisi olaraq biz bunları nəzərə almalıyıq və bunları bilməliyik. Bunu bəlkə də təlimlərdə görmüşsünüz. Yəni, aranızda NİBOŞ təlimi keçən olubsa və yaxud da bizim hansısa təlimlərdə iştirak edən olubsa və yaxud da başqa yerdən də rast gələ bilərsiniz. Yəni, kompetensi, səriştəlilik elementləri deyilən bir yanaşmadır. Yəni, KATE modeli deyilir. KATE-də də yəni knowledge, ability, skills burada bizə məxsus bu dəfə yəni əlavə etmişəm. Əslində burada skills yoxdur. Ability, skills biraz mən istədim əlavə edeyim skills-ı. Gördüm biraz fərqli bir şey yaranacaq. Yəni 3 skills qoydum. Çünki ability əslində indi izah edərkən də deyəcəm, qeyd edəcəm onu. Ability əslində bir insanın anadan gəlmə bağlı qabiliyyətləridir. Yəni, insan belə deyəndə, loru deyəcə, görmürsə, yəni görmür. Yəni, bunun fiziksəl qabiliyyətləridir ki, yəni adamın danışıq qabiliyyəti, adam xoş danışan insanlar var, sərt danışan insanlar var. Yəni, insan yaranışdan anadan gəlmə olan qabiliyyətlərdir. Bacarıqlar isə biraz daha çox sonradan əldə edilən bacarıqlardır. Sonradan əldə olunan bilən bir şeylərdir. Ona görə, İkisini də yazdım ki, çünki bizim burada işçi ilə bağlı işimiz olacaq. Training and experience, yəni bir adamın səriştəli olmağı üçün bütün sahələrdə bu 4 elementə cavab verməsi lazımdır. Yəni, həm bilikli olmalıdır, həm qabiliyyətli və bacarıqlı olmalıdır, həm bacarıqları olmalıdır, həm təlim keçməlidir, əgər ehtiyac varsa və yaxud da eyni zamanda təcrübəyə, müəyyən bir təcrübəyə malik olmalıdır. Mən bu yaxınlarda, ümumiyyətlə, araşdırıram da daimi bu training, ümumiyyətlə, öyrənmə sistemləri ki, hansı öyrənmə sistemləri daha effektivdir. Mən bu yaxında çox yaxşı, belə deyim, maraqlı bir deyimə rast gəldim. Bəlkə də siz üçün də maraqlı olacaq. Türkiyədə belə bir, belə deyim, eksperiment aparılıb. Türk, ümumiyyətlə, əhalisi, elə düşünürəm bizim ölkədə də təxminən aşağı yuxarı indi, İngilis dilində yaxşı bilmir. Yəni, mən gənc nəsili qeyd etmək istəmirəm. Ona görə yox ki, yəni, belə deyim, gənc nəsilində müəyyən kurslar filan oxuyuruq, gedirik, öyrənirik. Ümumilikdə təhsil sistemində, alan təhsil sistemini keçmiş, yəni, orta məktəbi oxumuş adamlara üst-üstə toplasa uzun saat, belə deyim, Türkiyədə hesablayıblar 900 saat bir adam, bir tələbə ingilis dili öyrənir məktəb, orta məktəb dövründə. Yəni, 900 saat çox böyük bir saatdır, böyük bir, belə deyim, vaxtdır ki, ingilis dili adam öyrənmiş olmalıdır 900 saat. 900 saat, yəni təlim saatindən, dərs saatindən gedir söhbət.
Amma nəticə itibarından baxırlar ki, 9 saat dərs keçmiş insanların çoxusu 9 ingilis dilində yaxşı danışa bilmirlər. Yəni ingilis dilini ya bilmirlər ya da ingilis dilində danışa bilmirlər. Araşdırırlar ki, niyə? Baxıb görürlər ki, 9 saatın çoxu nəzəriyyə sərf olunub, ingilis dilinin nəzəriyyəsinə sərf olunub və praktik keçmə olmuyor və ona görə də İnsanlar bütün öğrendiği o zamanları, bütün öğrendiği o sözleri istifadə edilecek yer tapa bilmiyorlar ve unutublar. Ve buradan belə bir dənə araştırmacının belə bir yaxşı nəzəri, belə deyim, fikri çıxdı ortalığa ki, düşünürəm ki, bizə nəzəriyə tətbiq edəcəyimiz qədər lazımdır. Yəni, nə qədər tətbiq edəcəyisə, o qədər nəzəriyə öyrənsək daha faydalıdır. Yəni, nəzəriyə əlimiz çatmalıdır. Bu, xahiş edirəm, yanlış anlaşılma olmasın, mən demirəm, nəzəriyyənin əksinə deyiləm. Nəzəri bilikləri əlimiz çatmalıdır, amma biz o nəzəri bilikləri istifadə edəcək qədər, yəni elə şeylər oxuyuruq, bəzən elə şeylər öyrənirik ki, biz onları heç vaxt istifadə etmirik. Yəni, razılaşarsınız ki, bu günləri təhsil sistemimizdə də, məsələn, çox güclü nəzəriyyə tədris olunur, amma onun müqabilində praktika olmadığına görə, tələbələrimiz təcrübə keçə bilmədiyinə görə instruktorandan sonra çox təəssüf ki, rahatlıqla işə düzələ bilmirlər. Yəni, eləcə də bizə də aiddir bu məsələ, səhvən mütəxəssisləri. Çünki mənə müraciət edən adamların çoxu institut tələbələridir. İnstitut bitirdikləri halda əslində bu şeyləri, yəni bizim bugün danışdığımız şeyləri artıq həll etmiş olmaları lazım idi. Amma onlar instruktorandan sonra 4 ildən sonra suallar yaranır ki, mən səhvəmə başlamaq üçün neyini və yaxud 3-cü kursda, 2-ci kursda da verənlər var bu sualı təbii ki. Amma daha çox, yəni bu 4 il hara getdi bəs? Yəni bizim bu öyrəndiyimiz nəzəriyyələr. Ona görə bu 4-ü bir arada, baxın, yəni təkcə bilik, knowledge, bir dənə şey bəs eləmir. Bu onu göstərir. Yəni, Təkcə biliklə kifayət deyil. Yəni, biz digər elementləri də yerində otuzdurmalıyıq, əks etdirməliyik. Mən indi Səhvəm rolu üçün bu Kate modelinin necə işlədiyini izah edəcəm. Yəni, Mövzumuzun qalan hissəsində, yəni biz düz 2 saat vaxt ayırmışıq. Yəni mənim vaxtım var, əsirgəmirəm vaxtımı sizdən. Əgər sizin də vaxtınız olsa, qulaq asaraq. Arada bir müəyyən bir pauza verərik. Qalxmaq istəsəz, bayanəyəsə, məsələn, çay, su, əlavə ehtiyaclarımız yaransa, sonra yenə geri dönüb. Yəni, bizi səriştəli eləyən nədir? Yəni, biz niyə əslində... Bu elementləri necə öyrənməliyik, necə əldə etməliyik? Yəni, bunlarla bağlı məlumatları paylaşmaq istəyirəm. Başlayaq knowledge-dən. Biliklərin əldə olunması. Mütləq bizə hansısa bir bilik mənbəyi lazımdır. Yəni, biz hansısa bir institutda gedirik və yaxud da fərqi yoxdur hansı səviyyədə olur olsun. Yəni, Ola bilər bakalavr olsun, ola bilər, məsələn, magistr olsun, fərq etməz. Yəni, bizə hansısa bakalavr, hansısa bir təhsilə bizim ehtiyacımız var. Gəlin görə biz hansı nəzəri bilikləri əldə etməliyik. Yəni, hansı nəzəri informasiyalar bizdə olmalıdır ki, hansı belə biliklər olmalıdır ki, biz işimizi... Görən zaman problem yaranmasın. Birinci akademik knowledge, yəni akademik biliklərdir. Yəni biz hansısa texniki sahədə və yaxud da ki, idarə edici sahədə bir müəyyən fəaliyyətimiz olmalıdır və biri gəldə etməliyik. Bu, hansısa bir nüslardan biri ola bilər. Operational knowledge, əməliyyatlarla bağlı, bizim fəaliyyət sahələrində, yəni şirkətlərin fəaliyyət sahələrində baş verən, reallıqda baş verən əməliyyatlar haqqında informasiyamız olmalıdır. Yəni, biz çox təəssüf ki, peşə seçdikdən sonra biz başa düşürük ki, çox zaman bu peşə bizə uyğun deyil və yaxud da bu peşə bizim istədiyimiz peşə deyil.
Amma çünki bizim o hazırlık mərhələsində lazım olan məlumatları elde etmiş. İdarə etmə sistemləri haqqında məlumat olmalıdır. Yəni hansı standartlar var, bizim görmək istədiyimiz iş nələrlə bağlı, idarə etmə sistemlərinin tələbləri nələrdən ibarətdir. Çünki səhv rolu üçün idarə etmə sistemini bilmək vacib bir məsələdir. Industry knowledge. Bax, az öncə də qeyd etdim cədvəldə, matriksdə sənaye haqqında biliklərin əldə olunması. Hansı sənaye bilikləri var? Yəni kimya sənayesində işləyirik, məsələn, neft qazdayıq, yoxsa tikintidəyik, müxtəlif sənaye sahələri ola bilər. Yəni ən azından hamısını 100% bilməsək də o proseslər, o əməliyyatlar necə gedir, amma ən azından bir ümumi bir anlayışımızın olması çox lazımdır, çox dəyərlidir, çox vacibdir. Təşkilati biliklər, yəni bir şirkət necə idarə olunur təxminən də. Yəni aşağı yuxarı biz fərqi yoxdur, böyük, balaca. Yəni o idarə etmə prinsiplərin anlamaq lazımdır, bilmək lazımdır müəyyən. Yəni bunlar elə böyük, necə deyim, illərlə, uzun illərə əldə olunacaq məlumatlar deyil. Əslində bu saydığımız şeylərin hamısı akademik biliklərin içərisində biz əldə etmiş olmalıyıq. Yəni 4 il ərzində ki, biz məsələn hansısa bir institutda bakalavr təhsili alırıq, bu məlumatlar bizə verilmiş olmalıdır. Sadəcə mən bunları xırdalayıb siyahıya düzürəm ki, yəni biz əgər bugün o institutlarda təhsil alırıqsa və yaxud da artıq alıb keçmişiksə, biz dönüb geri baxıb hansı, belə deyək, siyahıda biz bu siyahıya bir baxaq. Məsələn, telefonunuzda və yaxud da kompüterinizdə screenshot edib, məsələn, özünüzdə qeyd edə bilərsiniz ki, məndə bu bazara bu bilik varmı, bu, məsələn, operational knowledge-dən bağlı hansı məlumatlar var? Məsələn, management system knowledge, standartlarla bağlı mən hansı biliklərə sahibim və s. Mən çox üzr istəyirəm, burada yazılar, qeydlər gedir, mən çatdırıb hamısını belə deyim, danışa-danışa oxuya bilmirəm. Arada pauzada, indi 12-də bir 5 dəqiqə ara verərik, mən orada baxaram, yəni suallara, mümkün qədər yazılara cavablandırmaq lazım olsa cavablandıraram. Qanunvericilik haqqında SATEM işçisi olaraq biz nəzərə alaq ki, qanunvericiliyin tələblərin fəaliyyət göstərdiyimiz ölkənin bunu xüsusi vurğulamaq istəyirəm. Qanunvericiliyi haqqında məlumatları bilməliyik. Hansı tələblər var, onlarla tanış olmalıyıq. Yəni bizim hüquqşünas olmağımıza ehtiyac yoxdur. Amma bizim öz işlərimizə aid tələbləri bilməliyik. Public, yəni bizim yaşadığımız cəmiyyətin təhlükəsizlik və belə deyək, SATEM baxımından, yəni yaşam təhlükəsizliyi və safety and security-sində fərqli söhbətlər, fərqli mövzulardır, fərqli sözlərdir, amma işçi təhlükəsizliyi kimi tərcümə olunur. Güvənlik baxımından belə deyim, biz onların hansı vəziyyətdə olduğunu, necə olduğunu, yəni yanaşmaları bilməliyik. Təhsil və təlim sistemlərinin proseslərindən tanış olmalıyıq. Yəni biz bəzən məsələn bizim çox təsadüf edirik. Şirkətlər öz işçilərini göndərirlər təlimə. Təlimə gələndə inanırsınız ki, biz burada görürük ki, adamlar təlimə düzgün seçilməyiblər. Yəni bu SATEM mütəxəssisin mən burada rolunu görürəm. Əgər adamlar SATEM treninginə gəlibsə, yəni yaxşı olar ki, təlim ehtiyacları düzgün qiymətləndirilsin. Yəni bunun üçün də SATEM mütəxəssisi müəyyən rol oynamalıdır, müəyyən tövsiyələr verməlidir, təkliflər verməlidir. Ya şirkətin strukturu imkan vermir ki, SATEM mütəxəssisi orada öz fikrini desin, yəni bu ondan qaynaqlana bilər. Ya da ki, SATEM mütəxəssisi necə, yəni təlim ehtiyacları necə müəyyənləşməlidir, onları bilmir. Müştəri xidmətləri. Biz bütün fəaliyyət sahəmizdə müxtəlif müştərilərlə işləyirik, fəaliyyət, əməkdaşlıq edirik. Yəni, müştərinin tələbləri nədir? Yəni, hansı tələblər var müştəri tərəfindən? Hansı sahələrdə, hansı, məsələn,
Mümkündür ki, biz neft qaz sahəsində fəaliyyət göstəririksə, deyək ki, bizim konkret müştərilərimiz var və konkret etməli olduğumuz işlər var. Amma əgər biz bina tikiriksə şəhərin müəyyən bir yerində, artıq bizim müştərilərimiz bir şirkət deyil, bizim müştərimiz toplumdur. Yəni, biz həmin ərazidən keçən hər bir insanın təhlükəsizliyi üçün məsuliyyət daşıyırıq. Yəni, ona görə müştəri və tələbləri biz araşdırmalıyıq və müxtəlif aspektlərdən bunu öyrənməliyik. Bəzi akademik təhsilə daxil olan bəzi əlavə məqamlar var, mən onları qeyd etmək istəyirəm. Riyazi biliklər. Riyaziyyatçı olmaq lazım deyil, sadə hesablama qaydalarını bilmək lazımdır. Məsələn, basic, orta məktəb səviyyəsində həndəsəni bilmək lazımdır. Yəni, əgər biz sətəmdə işləyəcəksə, əgər biz gedib kran əməliyyatı zamanı, yük qaldırma əməliyyatı zamanı, hansısa bir yükün çəkisinin hesablanması isə, hansısa bir, necə deyim, kran əməliyyatında avadanlıqların düzgün seçilməsinə rəy, fikir bildirmək istəyiriksə, bizim ən azından hesablama anlayışımız olmalıdır ki, biz həmin adamlarla, həmin mütəxəssislərlə fikir mübadiləsi apara bilək. Çünki o işin planlaşdırılması, yerinə yetirilməsi, görülməsi, riyazi və həndəsi elementlərdən keçir. Yəni, ona görə biz bu məsələləri bilməliyik. Kimya, kimya, chemistry. Biz müxtəlif kimyəvi məhsullar alırıq, istifadə edirik. Bu fərqi yoxdur. Tikintidə də belədir, neft qaz sənayesində də belədir. Yəni, yenə də basic chemistry, yəni o, yenə də orta məktəb bəlkə də kimyası bəs edər ilk səviyyədə. Yəni, mən demirəm, ola bilər ki, hansısa spesifik bir sahənin laboratoriyadır və yaxud da ki, spesifik bir kimya sənayesində sətən mütəxəssisi kimyanı daha yaxşı bilməlidir. Ona sözüm yoxdur. Amma ümumi olaraq, rol olaraq müəyyən kimyadan anlayış olmalıdır. Yəni, yanğın özü bir kimyəvi prosesdir. Əgər bugün biz yanğından danışacaqsa, öz işçilərimizə məlumat verəcəksə yanğın təhlükəsizliyi haqqında sətən mütəxəssisi bu sahənin yəni kimya haqqında məlumatları əldə etmiş olmalıdır. Müəyyən o kimyəvi reaksiyalardan anlayış olmalıdır. Mühəndislik və texnologiyalar haqqında. Çünki biz risklərin idarə olunması prosesində əminəm ki, hamınız rast gəlmişsiniz. Yəni bizdə bax, biz nə edirik? Təhlükələri tapırıq öz iş yerimizdə. Proses belə gedir də, belə də qrubu qavaya. Təhlükələri tapırıq, biz baxırıq ki, təhlükələr kimə təsir eləyə bilər, necə təsir eləyə bilər və hansı səviyyədə təsir eləyə bilər. Düzdürmü? Və ondan sonra başlayırıq həmin təhlükələrdən təsirin səviyyəsini azaltmağa. O səviyyə, o həddə çatdıraq ki, biz onu qəbul eləyə işimizi davam edək. Bəli, biz həmin təsirləri azaltmaqdan ötəri, biz riskə nəzarət mexanizmlərini tətbiq edirik. Və onlardan birinin adı mühəndis nəzarətidir, mühəndislik. Birinci, riskin ümumiyyətlə təhlükənin kökündən aradan qaldırılmasıdır. İkinci, deyək ki, əvəzlənməsi başqa bir şeydir. Burada bizim mühəndis yanaşmamız olmalıdır. Texnologiyadan anlayışımız olmalıdır. Əgər bizim görürsə ki, kranımız köhnə krandır, onun qoruyucu sistemi yoxdursa, müasir belə deyim, tələblərə cavab vermirsə və daha artıq təhlükə və risk yaradırsa, biz onu yenisi ilə əvəz etmək üçün nələr var, hansı texnologiyalar var, hansı mühəndislik icadları var, biz onları ən azından bilmiş olmalıyıq, anlamış olmalıyıq. Yəni, gördüyünüz kimi siyahı böyüdü, məsələn, biologiya var, yəni, yenə eyni məsələdir. Psixologiya var, psixologiya demək olar ki, məsələn, ünsiyyət üçün psixologiya çox vacibdir. Bizim fəaliyyət sahəmizdə çoxlu, belə deyim, müxtəlif xarakterli insanlar çalışır. Onlar çox peşəkardırlar, uzun illərdir sahədə işləyirlər. Çoxsunun müəyyən belə deyək, xüsusi xarakterləri var, xasiyyətləri var ki, köhnə sistemindən, sovet sistemindən belə deyək, qalmış müəyyən xüsusiyyət. Çox gözəl işçilərdir, çox gözəl insanlardır, amma işə yanaşmaları fərqlidir. Biz nə edəməliyik? Biz onlarla dalaşa bilməliyik, biz onlarla
necə deyim, biz onlara təzyiq göstərə bilmərik ki, bizə qulaq assınlar, təhlükəsiz işləsinlər. Yəni biz burada artıq bizim psixoloji biliklərimiz, insan haqqında, insan davranışları haqqında ümumi biliklərimiz bizə kömək olur. Yəni biz hansı anda insana yaxınlaşaq, hansı problemi necə həll edək və s. Yəni bu məsələlər, yəni o baxımdan psixologiya, yəni təbii ki bizim burada psixoloq olmağımız o səviyyədə psixoloq səviyyəsinə tələb olunmur. Amma yəni ən azından insanları tanımaq və insanlara yanaşma tərzin müəyyən ilkin bilik və bilikləri əldə etmiş olmalıyıq. Fizika, yəni bunları bir-bir salmaq, saymaq istəmirəm. Mexanika ilə bağlı tikinti və yəni tikinti materialları, ümumiyyətlə tikinti. İnanın ki, dəfələrlə bu sual verilmək ki, mən biz işçini niyə cəzalandıra bilmirik sətəm işçisi olaraq? Bizim ona hüququmuz yoxdur, biz məsləhətçiyik. Biz işçini cəzalandırma prosesi, HR prosesidir, yəni insan resursları prosesidir. Yəni, onun da müəyyən kriteriyaları var. Yəni, biz hüquq mühafizə orqanı deyilik ki, kimsə, yəni necə deyək, qulağını çəkək və yaxud da kimsə tutaq hansısa bir, belə deyək, məhdudlaşdıraq, həyat fəaliyyətini və s. Yəni, biz hər bir işçi ilə hüquqi müstəvidə müqavilə bağlayırıq və həmin müqavilənin şərtlərində hər iki tərəfin hüquqları və onlarda etməsi gərəkən məsələlər orada müəyyənləşdirilir. Təbii ki, bunun tənzimləyici orqanı da, tənzimləyici qurumu da hər bir təşkilatda kadrlar şöbəsidir və yaxud da beynəlxalq şirkətlər HR deyil, fərq etməz. İnsan resursları, yəni biz o işin, prosesin necə getdiyini anlamalıyıq və məlumat əldə etməliyik. İstehsal prosesi ilə bağlı administrativ məsələlərdir, dizayndır, ünsiyyət, media, sağlamlıqla bağlı məsələlərdir, sosiologiya, mədəniyyət, yəni bu daha çox biraz da psixologiya ilə bağlıdır, logistika və s. məsələlərdir ki, biz bilik olaraq, məlumat olaraq bunları əldə etməliyik. Yəni, mən yanlış anlamayın, sizin işinizi ağırlaşdırmaq və yaxud da çətinləşdirmək, sətəm çox çətindir demək istəmirəm. Mən demək istəyirəm ki, yəni, mən belə deyək, 25 illik təcrübədə bütün bu saydığım, sadaladığım biliklərin hamısının köməyimə çatdığını görmüşəm. Yəni, bunları test eləmişəm. Yəni, əgər həndəsi biliyin olmasa, fizika olmasa, necə deyim, yeri gələndə psixologiya haqqında mən hamısı da olmasa, 70%, 80%, 50% ən əsaslarını seçib öz iş sahənizə uyğun olan bilikləri əldə etmək lazım. Mümkündür ki, sizə kimya o qədər vacib deyil. Siz daha çox tikinti və yaxud da daha elə sahədə işləyirsiniz ki, səthi müəyyən qədər bilik, biliyiniz olsa yetərlidir. Amma mümkündür ki, sizin sahənizdə üç qaldırma əməliyyatları çoxdur. Siz onda riyazi, həndəsi biliklərə daha çox biraz üstünlük verəsiniz, yönələsiniz. Amma psixologiya hər yerdə lazımdır. Çünki bizim işimiz əsasən ünsiyyətdir. Yəni, biz insanlarla ünsiyyət etmək məcburiyyətindəyik. Yəni, ona görə də yəni bununla bağlı məsələyə toxunacaq az sonra ki, biz bu ünsiyyəti qurmaq üçün niyə psixoloji məsələlərə üstünlük veririk, necə qurmalıyıq, necə etməliyik. Knowledge barəsində, yəni bizim əldə etməkli olduğumuz, yəni sətəm rolu üçün lazım olan biliklər hansılardır barəsində bu qədər. Düşünürəm, yoldaşlardan da tənəffüs istədilər, xahiş elədilər. 5 dəqiqə ara verək. Çizməklə bağlı və yaxud da görüntü ilə bağlı zəhmət olmasa qeyd edin. Bir şey diqqətinizə çatdırmaq istəyirəm, zəhmət olmasa. Hamı demək öz qoşulduğu adresdən, yəni dəqiq ad soyadını yazsın. Çünki qeyd etmişdi ki, sertifikat veriləcək. Yəni kim sertifikat almaq istəyirsə, sertifikatda görmək istədiyi formada. Çünki bəzi adamlar qısa adlarla qoşulurlar. İstər-istəməz biz tam müəyyən edə bilmirik ki, kimin adı soyadı necədir. Yəni, ona görə xahiş edirəm, yəni, düz olsa da, şey olsa da, hamı öz adın, ad familiyasını dəqiq şəkildə bir daha yazsın. Yəni, adı familiyası ilə qoşulanlar da var, qoşulmayanlar da var.
Yəni ona görə xahiş edirəm ad familiyanızı dəqiq bir daha qeyd edəsiniz. Mesajda yazsanız, yəni biz buradan görüb götürəcəyik sertifikatı. Belə, tamam, əla, çox sağ olun. Fərqi yoxdur, haradan qoşulmaq uzun. Atfamin özü dəqiq yazın, sertifikatda görmək istədiyiniz formada. Yəni, o cür də kifayət edir. Keçirik növbəti məsələyə. Növbəti KATE mövzusunda ability. Əslində, biz dedim ki, skills əlavə etdiyi bura ki, biz həm bizim öncəki bacarıqlarımız və eyni zamanda bizim sonradan əldə etdiyimiz bacarıqlar, qabiliyyətlər, öncəki qabiliyyətlər və sonraki bacarıqlarımız əks etdirilsin. Yəni, bizə nələr lazımdır? Sətəm rolunu icra etmək üçün yəni, minimum nələr lazımdır? Yəni, şəkildə diqqət eləsəz, əslində bu beyin şəkildidir. Yəqin ki, məhz illüstrativ çəkilib. Beynin sağ yarım kürəsi daha çox bizim skill deyəndə, bacarıq deyəndə skill həm soft skills ola bilər, həm də hard skill ola bilər. Yəni, tətbiq olunan və yaxud da ki, icrası belə daha dəqiq bacarıqlar və belə deyək ki, soft skills. Yəni, hansılar ki, indi qeyd edəcəm, yəni, soft skills-lar hansılardır. Yəni, bir hissəsi bizim beynimizin sağ yarım kürəsinin məhsuludur, digər hissəsi isə beynimizin sol yarım kürəsinin məhsuludur. Biz sətəm nümayəndəsi olaraq, sətəm işçisi olaraq bizim çox yaxşı dinləmə qabiliyyətimiz olmalıdır. Yəni, biz qarşımızdakını dinləməsək, ancaq öz fikirlərimizi çatdırmağa çalışsaq, bu bizim nəticə əldə etməyimiz üçün bir o qədər də faydalı olmayacaq. Ona görə bizim yaxşı, yüksək dinləmə qabiliyyətimiz olmalıdır ki, biz işimizdə, gördüyümüz işdə uğur əldə edə bilək. Yaxşı ünsiyyət bacarığımız olmalıdır. Yəni, sətəm işində işləmək, bu rolda fərqi yoxdur hansı səviyyədə. Əgər işləyiriksə, biz qarşısını almaq istədiyimiz təhlükə ilə bağlı insanlarla ünsiyyətdə oluruq. Onlarla istər-istəməz həm danışırıq, həm bədən dilimiz özümüzdən asılı olmayaraq onlara müəyyən mesajlar ötürür, müəyyən enerji ötürür. Yəni, ona görə bizim burada nəzərə almalı olduğumuz xeyli məsələlər var ki, biri də məsələn düzgün ünsiyyətin qurulmasıdır. Ünsiyyət məsələsində dil çox vacibdir. Yəni, hansı dildə danışırıq biz? Çünki dil niyə görə deyirəm? Məsələn, Azərbaycanda Azərbaycan dilində danışırıq. Çox vaxtı biz fikir veririk ki, bəzi iş yerlərində, xüsusən də bu icraçı kollektiv fərqli dialektlərdən istifadə edə bilirlər. Yəni, profesionallıq göstərmək üçün toqa düşünməyin ki, biz bütün ləhcələrdə danışmalıyıq, yox. Yəni, demək istədiyim o deyil. Biz ümumi ortaq, gözəl, səlist Azərbaycan dilində öz fikrimizi ifadə etməyi bacarmalıyıq. Yəni, heç kim özünə yaxınlıq, heç kim özünə uzaqlıq hiss etməməlidir, çıxartmamalıdır. Yəni, danışığımızın tərzi verdiyimiz mesajda bizim hansı zonadan olduğumuz və yaxud da hansı tərəfi dəstəklədiyimiz kimi fikirlər formalaşdırmamalıdır. Yəni, təsəvvür edin, bu eyni cür xarici ölkələrdə də keçərlidir. Yəni, məsələn, uzun illər Qazaxıstanda. Siz burada görürsünüz, bəzi xaricilər yaxınlaşırlar, Azərbaycan dilində salam verirlər. Yəni, əminəm ki, təcrübə özlə rast gəlmişsiniz. Ən azından bir işi kəlimə də olsa nəsə eləməyə çalışır, şirinliyə eləməyə çalışırlar. Siz o, yəni, düşünməyin, bizi çox istədiyi, kimisə, yəni, o ünsiyyət qurmaq istədiyi adamın xüsusi bir rəqbətindən
və yaxud da hansısa. Onun əslində yaxşı, keyfiyyətli ünsiyyətin alınmağı üçün çalışmağından irəli gəlir. Məsələn, xaricdə işləyən zaman, təsəvvür edin ki, məsələn, Qazaxıstanda, Qazaxlar patriot, bizdən belə deyəm, daha patriot millətlər öz dillərinə, öz adət-ənənələrinə qarşı. Məsələn, əgər müəyyən Qazaqla danışıb, Qazaq dilinə salam verib, onun Qazaq dilində keyfin halını soruşursansa, o sən özünə dost hesab bilir. Növbəti mərhələdə sən onunla iş barəsində danışıb, hansısa bir məsələni həll edə bilərsən. Və yaxud da ingilis dilində olsun. Məsələn, mən uzun illər İngiltərədə çalışmışam. Məsələn, ən çox da bizim şirkət Şotland şirkəti olduğuna görə təbii ki, hansı dili hansı aksentdə ünsiyyət formalaşdırırsansa, o istiqamətdə dilin formalaşır. O aksenti daha çox qavrayırsan. Şotlandiyada olduğum vaxtı daha çox olduğuna görə ingilis dili aksentim daha çox Şotland aksenti üzərində formalaşmışdır. Təsəvvürlün İngiltərəyə gəldiyim zaman, yəni fikirləşirsiniz ki, bəlkə təkcə Azərbaycandadır. Xeyr, bu mən mənfi təsirlərin hiss edirdim ki, bu bizlə niyə Şotland aksenti ilə danışır? İngilislər, bəzi İngilislərin mənə verdikləri reaksiya olurdu. Yəni bu təcrübədən gələn bir əslində məsələdir. Yəni biz hələ eyni ölkənin içərisindəki dialektləri dediyimiz zaman başqa ölkəyə gedərkən də görün qarşımıza nələr çıxa bilər. Yəni ünsiyyət çox vacibdir. Dil ünsiyyəti, ümumiyyətlə aydın ünsiyyət, qərəzsiz ünsiyyət, yəni söz deyildiyi mənanı kəsb etməlidir. Yəni sətəm nümayəndəsi, məsələn bizim milli mentalitetdə olan bəzi belə deyək, lorud dildə də desək, xoşa gəlməz şeylər kimi qəbul etsək ki, məsələn, biz açıq aydın danışmalıyıq, təmiz danışmalıyıq, dürüst danışmalıyıq. Bizim fikrimizdə heç bir ikinci fikir ifadə olunmamalıdır fikrimizin altında. Yəni, qarşı tərəf, ünsiyyət qəbul edən tərəf deyilən ifadəni, fikri bir mənalı şəkildə deyildiyi formalarda qəbul etməlidir və o şəraiti biz yaratmalıyıq. Və ilkin vaxtdan hansı formada ünsiyyət qursaq və bu da nəticə etibarilə həmin ünsiyyətin bizə belə deyim, həmin formada, həmin qaydada istiqamətlənmiş formada bizə nəticəyə əldə etməyə kömək edəcək. Çünki biz insanlarla danışırıqsa, onlara bir iş gördürtmək istəyiriksə, onların, bəzən onların təhlükəsizliyindən ötürü onların dili ilə danışmaq məcburiyyətində qalırıq. Yoldaşlar arada məsələn suallar verdilər. Mən mövzularda yeri gəldikcə onları cavablandıracağım. Məsələn, suallar vardı ki, məsələn, ən çox populyar suallardan da, belə deyim, dərslərdən, kurslardan da rast gəlir. Məsələn, uşaqlar soruşurlar ki, məsələn, biz rəhbərliyə deyirik filan məsələni həll etmir və yaxud da biz nəyisə dəyişmək istəyirik, dəyişə bilmirik mövzusunda suallar. Biz siz yoldaşlar, biz bir şeyi unuturuq. Bax, mən əvvəldə dedim, bizim rolumuz sətəm, necə deyim, məsləhətçisidir. Biz şirkətin pulu yoxdursa, biz ona kran almağa məcbur edə bilmərik. Biz istəyiriksə, görür kran təhlükəlidir, biz kranı daha təhlükəsiz formada necə istifadə edə bilərik maksimum şəkildə. Biz onun məsləhətini verməliyik ki, bu kranı ümumiyyətlə istifadə etmək olmaz və yaxud da olarsa hansı şəraitdə, hansı şərtlər çərçivəsində olar. Yəni, rəhbərin görmək istədiyi sətəm nümayəndəsi budur. Məsuliyyət onun üzərindədir. Ölkəmizin qanunvericiliyi ilə də, beynəlxalq qanunvericiliyi ilə də, istər Avropada olsun, İngiltərə olsun, nə bilim, Fransa olsun, hara geçsəz, yəni, hüquqi təmsilçi birbaşa məsuliyyət daşıyır. Mən demirəm ki, indi bunun hüquqi tərəfidir. Fikirləşirsiniz ki, bəs, məsələn, mənəvi tərəfləri, vicdan tərəfləri, o kran sabah açsa, kimsə zədələnsə, nə olacaq? Yəni, bizim gördüyümüz şəhərdə, yəni ölkəmizdə rayonlara gedirik, məsələn, indi hal-hazırda ki, vəziyyətdə nə qədər təhlükəli şeylər görürük, hallar görürük küçələrdə, təhlükəli şərait görürük, təhlükəli avadanlıq görürük, təhlükəli
metal konstruksiyalar görürük, strukturlar görürük. Adamlar çıxıblar 10-cu mərtəbədə işləyirlər, üstündə bina tikirlər, taxta dəm skafoldlarla, iskələlərlə, nə bilim, dəmir bənd desək, taxta bənd desək, nə isə artıq onunla işlər görürlər. Yəni biz yalnız öz şirkətimizdən mi düşünürük təhlükəsiz yeri? Əslində bu insan vəzifə, insan borcudur. Biz hər yerdə bunun qarşısını almalıyıq. Amma ala bilirikmi? Məsələ burasındadır ki, bəlli bir o baxımdan deyirəm ki, biz idarə etmə tərəflərin, biznes tərəflərin işin başa düşür. Bəzən biz yanlış anlamayın, yəni mən özüm də bu rolda olmuşam, özüm də o vəziyyətdə olmuşam. Təcrübəmin ilk vaxtlarında təhlükəli bir şey görən kimi elə verdim ki, bu mütləq düzəlməlidir. Mütləq tamam düzəlməlidir. Amma sonra başa düşürsən ki, şirkətin buna maliyyə vəsaiti olmalıdır. Yəni gedib 20 milyona və yaxud da nə bilim 10 milyona, 15 milyona kran almaq şirkətin əlverişli deyil. Yəni bunu eləyə bilmir. Yaxud da biz o kranı dayandıraq, yəni əgər o qədər təhlükəlidirsə, kiminsə həyatına, fəaliyyətinə son qoya bilərsə, biz onun fəaliyyətini dayandırmalıyıq. Onun əvəzinə başqa bir kran çağırıb, müvəqqəti kirayə götürməliyik, yoxsa çağırmalıyıq. Əgər qapalı yerdədirsə, başqa vasitələrdən istifadə etməliyik. Və yaxud da əgər xüsusi bir risk qiymətləndirilməsi çərçivəsində riskləri idarə oluna biləcək həddə gətirib çıxartmaq mümkündürsə, biz təbii ki, ondan istifadə etməliyik. Yəni, biz hə və yaxud da yox, olar və yaxud da olmazsın işləmək. Yəni, bütün o dediyim biliklər, bazarıqlar ki, indi sayıram, biliklər az öncə saydım, ona xidmət edir ki, biz daha belə deyim, çox mənalı, geniş şəkildə biz analiz etmə qabiliyyətimiz olsun və düzgün qərarlar verə bilək. Biz bəzən problemi görürük, hə, başa düşdüm. Yəni, kran, məsələn, bu yaxında bizə də rast gəldi, bir şirkətində bir kran çox təhlükəli vəziyyətdir. Amma faktiki olaraq analiz edirsən, istifadə etmək üçün müəyyən tədbirlər görmək şərtində olar. Çünki testdən də keçir. Amma çatışmayan şeyləri var. Müəyyən qoruyucuları yoxdur, müəyyən çatışmayan bir şeyləri var. Və çox maraqlıdır ki, bütün test, belə deyək, sınaq işi aparan hətta rəsmi qurumlar belə, dövlət qurumları belə onu qəbul ediblər, istifadə yararlı olduğunu deyirlər. Amma biz gedib deyəndə ki, bu təhlükəlidir, düz demiş ola bilərik. Amma qarşımızdakı insan rəhbərliyi, biznesin idarə edilməsi, yəni biznesin davamlılığını eyni zamanda düşünür. Həm o təhlükəni düşündüyü qədər də biznesi də düşünür. Yəni, nəticədə biz siz bugün bizim indiki yaşadığımız vəziyyət meydana çıxır. Bir tərəfdən pandemi ilə bağlı problemlər, insanların sağlamlığı, təhlükə ortada ciddi bir qorxu yaradır. Digər tərəfdən də yəni, bu qədər qorunmaqla bizim iqtisadiyyatımız bizdə qorxu yaradır. Bəzən balans tutmağa çalışırsan ki, hansı daha təhlükəlidir? Yəni, evdə oturmaq mı daha təhlükəlidir, yoxsa gedib işləmək mi təhlükəlidir? Siz o baxımdan biz çoxlu məlumatları əldə edib, analizlər aparıb düzgün qərar verməliyik. Yəni, düzgün qərar vermək üçün çoxlu məlumat əldə etmək lazımdır və effektiv, yaxşı analiz edilməlidir həmin məlumatlar ki, yaxşı qərar, faydalı qərar verilsin. Convince, yola gətirmək, yəni inandırmaq qabiliyyəti olmalıdır. Biz bəzən deyirik ki, təhlükə, məsələn, amma hansı zərəri vura bilər? Yəni, biz qarşımızda danışdığımız, məsləhət verdiyimiz adamı yola gətirmək bacarığımız olmalıdır ki, yəni, niyə təhlükəlidir və nə etmək olar onu azaltmaq üçün? Prezentasiya etmək, təqdim etmək və öyrətmək qabiliyyətimiz olmalıdır. Yəni, burada mövzu təkcə, yəni, hansısa bir təlim otağında təlim keçməkdən getmir, təbii ki. Burada ümumiyyətlə, hansısa bir fikrin, hansısa bir təhlükə ilə bağlı məlumatın ötürülməsində də yəni, önəmli bir faktordur. Yəni, təqdimat etmək bacarığı, izah etmək bacarığı qabiliyyətdir. Yəni, bu çox vacib bir məsələdir.
Lead etmək, yəni rəhbərlik etmək, idarə etmək, liderlik, qabaq, öncülük etmək. Yəni bu çox da səfərində məsələn öz komandanızın liderliyini etmiş ola bilərsiniz. Və yaxud da ki, hansısa işlədiyiniz o sənayi sahəsində, ondan sonra əməliyyat sahəsindəki icraçı komandanın təhlükəsi ilə bağlı məsələlərdə liderlik etmiş ola bilərsiniz. Risklərin qiymətləndirilməsi prosesində liderlik etmiş ola bilər. Ona görə də liderlik xüsusiyyətləri burada öz əksini tapmalıdır. Yəni, liderlik xüsusiyyətlərinə diqqət olunmalıdır. Yəni, onda əsas məsələ özünüzə güvənmək. Özünüzə güvənmək üçün də bilik və təcrübəyə ehtiyac var. Güvəni bilik və təcrübə verir. Yəni, son zamanlar məşhur bu psixoloji özgüvən məsələləri biraz aktuallaşır bizdir. Yəni, özünə güvənmək olar, özünə güvənmək boşluqdan olmamalıdır. Özünə güvənmək nəyəsə söykənməlidir. Əgər siz hansısa bir şeyin təhlükəsi barəsində məlumat verirsə, onu sübuta yetirməyə bacarmalısınız. Yəni, sətəm nümayəndəsi səndən 20 yaş yuxarı böyük və 40 il o sahədə işləyən adama bir işin təhlükəsi barəsində məlumat verirsə, yəni, bu artıq bir öz ünsiyyət problemi yaradır. Çünki bizim milli mentalitetimizdə əsasən biz böyüklərə ağıl öyrədə bilmərik. Düzdürmü? Yəni biz böyüklərə ağıl öyrədə bilmərik və böyüklərə ağıl öyrətmək istəsə, nəsə bir şey demək istəsən də ağıl öyrətmiş kimi çıxırsan, xüsusən də bu yerli şirkətlərdə bu çox problem yaradır. Gedib 40 yaşında 40 il təcrübəsi olan adama desən ki, sən düzgün idarə etmirsən və yaxud da təhlükəli işləyirsən və yaxud da nə bilim nə qədər isə saymaq olar və biz onu rahatlıqla qızıqlandırıb və özümüzə düşmən edə bilərik ki və o bizim dediyimiz heç bir şeyə məhəl qoymaz, hətta etmək istədiyi belə şeylərdə belə bizim ziddimizə getmək xatirinə etməyəcək. Biz bunları yaşamışıq təcrübələrdə. Mən minəm ki, sizinlə qarşınıza çıxıb bu məsələlər. Yəni ona görə də o liderlik bacarığı, ünsiyyət qurmaq bacarığı, yola gətirmək bacarığı, təqdimat etmək, necə, harda, nə vaxtda, necə təqdimat etmək. Məsələn, elə vaxtda yaxınlaşırıq ki, bəzən görürsünüz ki, o vaxtda o işçiyə hansısa bir geniş izahat verməyə mümkün deyil, yoxdur, mənim imkan yoxdur. Adam işin içindədir, əsəbidir, artıq işin də işində yaranmış çətinliklərdən dolayı adamın yəni sizə qulaq asmaq, görürsünüz ki, bu adam söz dinləyəcək halda deyil. Yəni, biz təhlükəni qarşısını almaq anında bir ciddi bir təhlükədirsə, təbii ki, bizim idarə etdiyimiz qurumlar təkcə bizdən ibarət deyil. Yəni, orada idarə edici şəxslər bizlər deyilik. Orada idarə edici menedjerlər var, supervisorlar var, həmin qrupların, həmin iş icraçılarının rəhbərləri var. Yəni, onlar da bu işdə təbii ki, biz onlarla əməkdaşlıq etməliyik, elə eyni zamanda onlar da bizimlə. Yəni, bunun da tələbləri nizamlayan, tənzimləyən bizim qanunlarımız var. Onların imza atdıqları əmək müqavilələri var ki, biz o müqavilələrə, o qanunlara əsaslanaraq biz öz fikrimizi deyə bilərik. Yəni, yazılı şəkildə, yoxlamalar şəkilində, audit şəkilində, inspeksiyalar şəkilində bizə verilən idarə etmə sisteminin bizə yaratdığı imkanlar çərçivəsində biz təkliflərimizi və tövsiyələrimizi verməliyik. Artıq biz niyə görə biz bəzən uğurlu ola bilmirik? Çünki biz şifahi çox iş görürük. Məsələn, mənim özümə də çox rast gəlib, hansı məsələnə ki şifahi qaldırırsan, o məsələ həll olunmur. Görsən ki, şifahi yürümür məsələ. Məsələ şifahi yürüməyəndə artıq o bir hansısa bir əlavə bir neçə adamın da iştirakı ilə bir audit formasına keçməlidir. Yəni, tək fikri sizdə deməmiş olursunuz. Artıq sizinlə eyni fikirdə olan başqa adamlar da olur. Rəhbərlikdən kimsə cəlb oluna bilər və yaxud da yazılı bir formada məruz olunanda artıq başqaları da bu işə qoşulanda görəndə və sizin doğrudan da haqlı olduğunuzu və doğrudan da riskin yuxarı səviyyədə olduğunu görəndə artıq buna reaksiya verməmək mümkün deyil. Yəni, normal ağlı başında insanlar buna reaksiya verirlər. Şifahi gəlib deyəndə ki, yox, mən istəyirəm, bizim biraz istəklərimizi qırağa qoymalıyıq da bu məsələdə. Yəni, bəzən biz fikirləşirik ki, gedirik, deyirik ki, yox, mən istəyirəm, heç saxla, mən heç istəyə bilmərəm, mənim şəxsim burada heç bir önəmi yoxdur.
yəni səhəm nümayəndəsi şəxsi fikri və yaxud da şəxsi düşüncəsinin işdə heç bir rolu olmamalıdır. Şəxs ortaya qoyulan kimi qarşı tərəfin müdafiə rejimi işə düşür. Biz şirkətin prosedurları var, biz ona əsaslanmalıyıq. Beynəlxalq standartlar var, yerli qanunvericilik var, ondan sonra sənaye təcrübələri var, rəhbərliyin göstərişləri var. Yəni biz onlara biz onları təmsil edirik orada. Yəni biz iş yerimizdə təmsil etdiyimiz belə deyim kriteriyalar var, meyarlar var. Yəni bizim yəni şəxsi fikrimiz nə vaxt ortaya qoyuldusa, biz şəxsi mübarizələr aparmağa başladıqsa, bu uğursuzluğun artıq şəklidir, rəsmidir, belə deyim. Əlavə bacarıqlardan təşkilatçılıq bacarığının olmasıdır. Ondan sonra ədalətli qərar verməkdir, yəni tərəf tutmamaqdır. Biz məsələn kimsə dostumuzdur, görürük, səhv işləyir, ona güzəşt edirik, amma eyni səhvi başqası eləyəndə biz ona güzəşt etmiriksə və yaxud da ki, istər-istəməz ədalətsizliyə düşər olur. Biz də yəni ədalətsiz qərar verməyə başladığımız andan artıq bizim uğursuzluğumuz başlayır. Yəni, sətəm nümayəndəsi ünsiyyətdə, ümumiyyətlə, analizdə ədalət verdiyi, ümumiyyətlə, qərar vermə prosesində ədalətsizlik etdiyi zamandan uğursuzluq başlayır. Qərar vermə qabiliyyətinin olmağı, yəni qərar vermə, bəzən elə hər nə üçün üstünə gəlirlər, kimisə üstünə göndərirsən sənə. Yəni, hamımıza aiddir da, yəni şəxs kimi, fərdi şey kimi qəbul etməyi xahiş edirəm. Yəni, gəlir deyir ki, hə, məsələn, sadə bir məsələdir, hansı ki siz qərar verməlisiniz. Onu başqa adama göndərir. 1, 2, 3, artıq insanlar başa düşür ki, siz qərar verə bilmirsiniz. Sizin şəxsi inisiyativiniz yoxdur. Siz ancaq, sizə nə deyirlər, onu edirsiniz və artıq o andan bitir sizin, belə deyək də, kariyeranız, belə deyək. Artıq orada siz uğurlu ola bilmirsiniz. Çünki siz icraçı funksiyasına düşürsünüz. Xüsusən də kiçik və orta həcmli şirkətlərdə rəhbər vəzifədə işləyən sətəm nümayəndələr, menecerlər, məsələn, advisorlar, senior advisor, məsələn, belə deyək, mühəndislər ki, hansı ki məsuliyyət daşıyırlar idarə etmə sistemlərinin qurulmağına filan. Nə gəlirsən, gəlirdi ki, görür müəllim nə deyir. Yəni, artıq siz o roldasınızsa, müəllimdən müəyyən yetkiləri, müəyyən səlahiyyətləri, özünüzə aid olan səlahiyyətləri tələb edib almış olmalıydınız ki, artıq işinizi icra edəndə qərar vermək rahat olsun. Yəni, bu baxımdan qərar vermə məsələsi çox. Problem solving, biz problem həll edən olmalıyıq. Sətəm rolu bacarıqlarından, ən yüksək bacarıqlarından biri də problem həll edəndir. Təəssüflər olsun ki, sətəm nümayəndələrin hamı şirkətlərdə problem yaradan kimi tanıyır. Biz çünki məsələni qaldıranda onun həllini verə bilmirik. Çünki niyə? Birinci knowledge məsələsi, bilik məsələsi. Biz bilmirik onu necə həll edib etməliyik. Və yaxud da bilirik, amma sözümüz, yəni qulaq asın, başqa tərəflərdə olur, təksən yəni öz üstümüzə çəkmək istəmirəm. Ola bilər elə təşkilatda işləyirsiniz ki, sizin verdiyiniz təklif heç diqqətə alınmır. Yəni elə təəssüf ki, elə yerlərdə var, yəni, amma biz sətəm rolundan danışırıq da, mən ona görə daha çox ağırlığı sətəmin üzərinə çəkirəm. Yəni problemi həll etməyi, gəlib deyir ki, həmsə, filan şey xarab işləmir, olmaz işləmək, filan yerə çıxmaq olmaz. Ora hündürdür. 2 metrədən yuxarı, hansısa şirkət 2 metrədən yuxarı qoyub, hansısa 0 qoyub. Qanunvericilik deyir ki, filan şey etmək olmaz. Filan şey geymək lazımdır. Bu cür məcburi tələblərlə biz artıq özümüzə qarşı müdafiə rejimi yaradırıq. Biz insanların nəzərə alsaq ki, bizim məqsədimiz təhlükəsizliyi təmin edilməsi üçün çalışmaqdır, şərait yaratmaq, təşkil etməkdir o işləri. Yəni, o baxımdan problem həll edən olmaq rəhbərlik tərəfindən də yaxşı qarşılanır. Sizin dedikləriniz məsələlər bunu balanslaşdırmaq lazımdır da belə deyək. Xırda məsələlərdə, həll olunan məsələlərdə, həll olunan kimi görünə biliriksə, böyük məsələlərə rəhbərliyin üstünə gedəndə onlar da bizə kömək edirlər. Baxın, əgər xırda məsələləri biz problem kimi davamlı problem yaratsa, böyük məsələlərin düzəlmə şansı yoxdur, sıfırdır.
Yani esas mesele bizim xırda meselelerde özümüzü problem həll edən kimi göstərə bilməyimizdir. Böyük meselelerdə artıq rəhbəri özü həll edəcək. Qiymətləndirmə və monitoring aparma bazarı, yəni düzgün qiymətləndirmə, bu da təbii ki, biliyə də ehtiyac var və təcrübəyə də ehtiyac var və öyrənmə bazarı. Yəni öyrənmə bazarı çox önəmlidir. Ki biz hər aşamada son zamanlar illərdə qabağıma testi çıxırdı. Yəni görürsüz ki, görürsüz bir neçə sətəm sahəsində işləyən adamlara müəyyən adlar verilir. Məsələn, flankəs akuladır, flankəs əjdahadır. Yəni gəlin bu formatlardan çıxaq, normal beynəlxalq səviyyədə səviyyələr var ki, məsələn, ikinci səviyyə var, level 3 var, 5 var, daha, nə bilim, sonrası var. Yəni bu da o deməkdir ki, biz daimi öyrənməliyik. Bu sahə elə bir sahədir ki, hər şeydən biraz ən az işi görə biləcək qədər məlumatlı olmalısan, bilməlisən. Və bizi də ciddiyə alınmamağımızın çox zaman səbəbi bizim deyirsən, gedib qaynaqçı ilə danışırsan ki, filan təhlükə var və yaxud da kran operatorundan təhlükələr barədə danışırsan, deyir, birinci baxış budur. Adam bir güləcək mədəni formada bizim yüzümüzə deyəcək ki, mən 40 illik kran idarə edirəm. Nisə mən deyəsək ki, filan şeyi düzələ bilərəm və yaxud da filan təhlükə var və yaxud da filan təhlükə yoxdur. Bu yanaşmanın olmamağı üçün o adamın bizim rolumuzun nə olduğunu bilməli. Mən kran operatoru deyiləm və olmaq fikrim də yoxdur. Amma mən kranda olan təhlükələri əzbər bilirəm. Ya bir yerdə siz də mən bilmədiklərimi gəlin siz mənə deyin. Biz öyrənməyə açıq olmalıyıq. Əgər biz 40 illik kran operatoru varsa bizim sahəmizdə, biz ondan kranla bağlı təhlükələri, kranla bağlı yarana biləcək problemləri öyrənə bilmiriksə, əgər biz onun boş vaxtında onunla bir yerdə kranın yoxlanması prosesini keçirtmiriksə və onun təcrübəsindən faydalanmırıqsa və onu işimizə cəlb edə bilmiriksə, bu bizim mənfi tərəfimizdir. Yəni, və siz onunla bir dəfə yoxlanmaya çıxsanız, o artıq özü göstərsə ki, sizə hansı problemlər var. Gələn dəfə siz onun göstərdiyi problemləri ona düzəltdirmək istəyəndə, o sizə müdafiə rejimi göstərməyəcək. O sizə dostcasına yanaşacaq, çünki dünənləri, o problemləri o sizə deyib. Siz ona deməmişsiniz. Yəni bir növbəsi necədir? Rəqibin müqabilin gücündən istifadə etmək, onun biliyindən istifadə etmək. Yəni biz hər şeyi bilə bilmərik. Amma bilməyəndə də düzgün öyrənmək qabiliyyəti və onun düzgün istifadə etmək qabiliyyəti olmalıdır. Və zamana idarə olması. Zaman əslində biz idarə edə bilmərik. Yəni zaman 24 saatdır, gün ərzində gəlib, keçib gedir. Həftədə 7 gün var, ayda da 30-31 gün təxminən. Yəni biz zaman çərçivəsində işlərimizi düzgün idarə etməliyik. Yəni düzgün işimizi qurmalıyıq, planlarımızı, hədəflərimizi və onların yerini dəyişməyi bacarmalıyıq. Və çünki bu hər bir gördüyümüz iş bir dəyişiklikdir. İnsanlar dəyişikliyi adətən sevmirlər. Hamının konfort zonası var. Hamı istəyir ki, o konfort zonasında, səhv düz o konfort zonasında olmaq istəyir adam. Yəni, tənbəl adamın hekayəsini eşitmişsiniz də, yəqin ki, yanan evdən çıxmır tənbəl adam ki, və axırda yanıb ölür. Yəni, niyə? Çünki yanmağa məhkum olsa da orada bir konfort zonası var. Adam oradan çıxmaq istəmir. Yəni, bəzən insanlar səhvdə olmuş olsalar, onların bir konfort zonası olursa, səhvlərinin içərisində. Biz dəyişiklik etmək istəyirik çox zaman və biz insanları konfort zonasından çıxartmağa çalışırıq. Və ona görə də bizi çox vaxt deyirlər, xoşlamırlar. Ki, necə xoşlamırlar? Yəni, fikirlərimizi xoşlamırlar. Bizə qarşı mənfi düşüncə formalaşır. Ekranda iki dənə şəkil görürsünüz. Yəni, görünürmü ki, diqqət edəyək. Bir dənə sol tərəfdə bu şəkil var.
Bir dənə sağ tərəfdə əslində təəssüf ki, indi inşallah bu günlər tez gəlib keçər, üzbəüz forumlarımız, konferanslarımız, ondan sonra seminarlarımız bərpa olar, daha çox belə şeylər, yəni belə interaktiv keçər belə deyək tədbirlərimiz. Əslində suallar çoxdur, belə şeylər çoxdur, həddindən artıq yəni təşkil etmək olardı. Va fikir versiniz, iki dənə eyni şəkildə. Yəni mən sizdən soruşsam, siz yazsaz, cavab versiniz, biraz bəlkə də uzun çəkəcək. Ona görə yəni özünüzdə cavab verin, fərqi müəyyən edin. Amma mən deyəndə yəni fərqi hansı aspektdən yanaşdığımı diqqət edəcəksiniz. Baxın, fikir verin, bir şəkildə, soldakı şəkildə qaydalar və qaydaları təmsil edən bir sətəm nümayəndəsi var. Sağ tərəfdə də işarələr, yenə qaydalar və onları təmsil edən başqa bir sətəm nümayəndəsi var. Biri, ikisinin də verdiyim bir eyni mesajdır. İkisi də təhlükəsizliyi qorumağa çalışır. Amma fikir versiniz, sağdakı olmaz, negativ yanaşmayla bu işi görməyə çalışır. Soldakı isə pozitiv yanaşmayla həll etməyə çalışır. Yəni bütün dediklərimizin yəni məqsədi istər məsləhət verəndə həm rəhbərlik üçün, həm işçi heyəti üçün, icraçı heyəti üçün, həm də rəhbərlik üçün. Yəni eyni şeydir. Yəni biz o sağdakı o mövqeyi tutsaq, yəni olmaz. Yeri gəlmişdən onun da yeri var. Yəni olmaz elə bir həddə çatır ki, olmaz demək məcburiyyət yaradır. Yəni labid olur. Yəni olmaz demək lazım olur. Amma soldakı daha pozitivdir və onu daha çox istəyirlər və ona daha çox qulaq asırlar. Yəni maddəl olaraq belə formalaşır. Yəni razı olmasanız yazarsınız. Xahiş edirəm. Üzr hesab edin. Yəni artıq 91 nəfər adam var. Mən mövzunu açsaq danışmağa yəni çox uzun çəkəcək. Əlavə də mövzularımız var. Təlim mövzusu. Kompetensini çox zaman yanlış anlaşıldığı nöqtə, səriştəliliyin yanlış anlaşıldığı nöqtə. Yəni hamı təlim keçsəm səriştəli olacam fikri. Yəni öncəki o iki nə əsas məsələ knowledge and skills qalır bir tərəfə, yəni o boyda ardısı 1 saat 40 dəqiqə sərf etmişik iki mövzuya. Hamı gəlir burada takılır ki, mən plan treyningi keçsəm, niboş keçsəm, mən safe olacam. Treyninglər ümumiyyətlə iki yerə bölünür. Yəni, sətəm rolunda təlimlər indi bizim hal-hazırki vəziyyətimizdə iki istiqamətdə aparılır. Biri yerli təlimlərdir. Yerli o qədər açığı, siz də mənə razısınız ki, o qədər çox çeşidi yoxdur, o qədər çox təlimlər yoxdur. Yəni, yerli dediyimiz yerli qurumlar tərəfindən. Bəzi universitetlərdə son illər sətəm sahəsi ilə bağlı fakültələr yaradılıb, şöbələr açılıb. Orada da, məsələn, müəyyən seminarlarda, müəyyən tədbirlərdə iştirak edirik, yəni tələbələrlə üzləşirik, rastlaşırıq. Orada da mənim verilən suallardan təəssüflər olsun ki, yəni lazımı səviyyədə deyil hələ ki, amma inşallah ümid edirəm ki, müəyyən vaxta gəlib o da inkişaf edib, gəlib çatacaq lazımı səviyyə. Bir də sağ tərəfdə gördüyümüz beynəlxalq səviyyədir ki, bütün təşkilatlar hamısı can atır beynəlxalq standartları tətbiq etməyə, işlərin görülməsi zamanı beynəlxalq təcrübələrdən istifadə edirlər, spesifik əməliyyatların icra olunmasında, hətta beynəlxalq aləmdə inkişaf etmiş ölkələrin təcrübələri, inkişaf etmiş ölkələrin hətta qanunvericiliklərindən də istifadə edir. Misal deyim, məsələn, Lawler Puller ən məşhuru. Lifting Operations and Lifting Equipment Regulation, yəni İngiltərədə qanunda, Azərbaycanda da belə deyək ki, qayda kimi hər yerdə tətbiq olunur. Bütün neft şirkətləri, xarici təşkilatların çoxusu Lawler qaydaları ilə
fəaliyyət göstərirlər. Və yaxud da poor, və yaxud da ki, başqa sahələr. Məsələn, bizim WorkNet, hündürlükdə işlə bağlı qanunun özündə görürsünüz ki, hansısa bir xarici elementlər. Yəni, bu yaxşıdır, burada bir fəsinə yoxdur. Yəni, kimsə nəyisə artıq edibsə və yaxşı, uğurlu nəticə əldə edə bilibsə, biz də ondan istifadə edək. Niyə? Təzən təkər icad etməliyik ki, artıq təkər icad olunur və yumurdur və işə də yarayır. Yəni, təzən onun üstündə baş sındırmağın mənası yoxdur. Beynəlxalq kvalifikasiyalar əsasən təlimlərdir. İnstitut çox, bəzi Britaniya institutlarının tərkibində də sətəm fakültələri var, məsələn, bakalavrlar, magistrlar var. Amma əsasən bizim müraciət etdiyimiz ölkə olaraq bizim sahədə əməkdaşların, mütəxəssislərin müraciət etdiyi kurslardır. Məsələn, mən tanıdığım çox az sayıda, mən özüm təhsil almışam, magistr, yəni mən kurslara çox müraciət etməmişəm, magistr oxudu o vaxt. Var mənim kimi Azərbaycanda o bənzər sahələrdə, məsələn, process safety ilə bağlı, ondan sonra tanıdığım təcrübəli yoldaşlardan institut, bakalavr və magistr səviyyəsində təhsil alanlar var. Amma əsasən biz kurslara müraciət edirik. Kurslar da üstünlük verilir ki, əsasən IOŞ, Beynəlxalq Peşə Sağlamlığı və Təhlükəsizliyi İnstitutunun və yaxud da Risk İdarə Etmə İnstitutunun tələblərinə uyğun hazırlanmış və qəbul edilmiş kurslar əsasən keçirilir. Yəni, bu sizin çox tez-tez rast gəldiyimiz, yəni hamımızın rast gəldiyi Level 3, məsələn, NIBOŞ International Certificate, General Certificate, nə bilim, NIBOŞ Diplom və yaxud da başqa Level 3, Level 5, 6. Bunlar hamısı IOŞ-un tələbinə və yaxud uyğunlaşdırılmış proqramlardır. Yəni, IOŞ qurum olaraq həmin kursları tanıyır və tanıdığına görə də bütün dünyada keçərli sayılır. Yəni, əsasən level olaraq 3 ilə 5 əsasən məşhurdur. Biz bu yaxında bir ikinci level düşündük, yəni fikirləşdik ki, 3-ə hazırlıq lazımdır. Çünki bizim sətəm nümayəndələri 3-ə çox hazır getmirlər. Məsələn, 3-ə gedirlər, ya ingilis dili çox zəifdir, NIBOŞ gedib keçmək olmur. Nəzərə alsaq ki, yəni mən şəxsən NIBOŞ tərəfdarı deyiləm. Yəni, bunu bəlkə məndən razılaşmayam. Kitab olaraq, material olaraq möhtəşəmdir, üstünə yoxdur. Amma mövzu olaraq, yəni imtihan olaraq, öyrətmək olaraq o bilik verir sadəcə. Mənə görə ki, səriştərlik vermir. Yəni, ona görə NIBOŞ, belə deyim, oxuyub, hətta diplom NIBOŞ olan əməkdaşlarla çalışmışam və elə də uğurlu nəticə aldığım deyə bilmərəm. Yəni, praktika olmalıdır, güclü praktika olmalıdır, təcrübə olmalıdır, biliklərin sınaqdan keçməlidir. Yəni, o qədər biliyi 2 həftə ərzində əzbərləyib, gedib imtihan verib, sertifikatlaşmış, yəni ona mütəxəssis olmaq, səriştəli mütəxəssis, yəni biraz real deyil sən mənə görə. Ona görə bir prerequisit formalaşdırdım. Yəni bu təbii ki, məsləhətdir, yəni bu sizə bağlı olan bir şeydir. İstəsəz edə bilərsiniz, istəməsəz də yenə yəni sizə bağlı bir şeydir. Yəni sətəm sahəsində xüsusən başlamaq istəyən adamlar, yəni yaxud da artıq o sahədə olan adamlar, yəni əmin olmaq lazım ki, bu ən azından bu minimum bu şeyləri, bu məlumatları, bu kurslar var. Yəni ki, hansı ki, bunu kurs kimi də almaya bilərsiniz. Mən sizə yəni burada gəlib kurs keçin çağırış eləmirəm. Yəni bunu yanlış anlamayın. Bu məlumatları hardansa internetdən tapasınız, əlinizdə məlumatlar var, kitablar var. Ən azından bunları oxuyun ki, müəyyən təcrübə ilə NIBOŞ-a gedəndə sizə çətinlik yaratmasın. Minimum industry safety training var, yəni sənayinin minimum sənayi tələblərini əks etdirən təlim var. Birinci
yəni sırayla qeyd etməmişəm, bunlar yerini dəyişə edə bilər. Sonra hadisələrin qəzaların araşdırılması təlimi var. Bu barədə məlumat da olsanız, oxusanız yaxşı olar. Life saving rule, həyat qoruyan qaydalar var. IOGP təşkilatı çıxardı bu qaydaları. Əvvəl bizim yəni eşitdiyiniz Golden Rules vardı, bəlkə bilirdiniz Golden Rules. Bipin'in 8 Golden Rules vardı, ondan sonra Shell'in vardı, Chevron'un vardı. Hər bir şirkətin, böyük şirkətlərin qızıl qaydaları vardı. Bu IOGP neft, qaz istehsalçıları cəmiyyətidir ki, onlar 9 qaydanı yəni, təşkil ediblər, hamısını götürüb bunu istifadə edə bilər. Yəni bu qaydalar əsasən ikisi burada görürsünüz. Bypassing Safety Rules muşqayla göstərim ki görəsən. Bypassing Safety Rules yəni qaydaların pozulması, bir də ki Line of Fire, ateş xətti. Yəni bu qaydanın ikisi buradadır. Control of Work-də yəni bu qaydanın üçüdür. Yəni isolation-dır, təcrid olunmalardır, mexaniki, elektrik. Ondan sonra işə icazə sisteminin icazə sistemidir və qapalı sahəyə girişdir. Burada gaz test qapalı sahəyə girişin əslində bir hissəsi kimi də qeyd oluna bilər və itirə. Ümumiyyətlə control of work-ü bilmək, işə nəzarət sistemlərini bilmək hər bir səhəm nümayəndəsi üçün, rolda iştirak edən, işləyən adam üçün vacib bir elementdir. Yəni işə nəzarət mexanizmi işin ürəyidir. Yəni əməliyyat sahəsində çalışan adam işə nəzarət mexanizmlərini bilməlidir. Burada əlavə olaraq isti işlər, yəni fabrication sahəsində, yəni qaynar hot works gedir əsasən isti işlər. Sonra lifting operation safety, ümumiyyətlə yük qaldırma əməliyyatlarının təhlükəsizliyi ilə bağlı var. Məlumatlar almaq lazımdır. Dediyim kimi orada olan hesablamalar, kran əməliyyatlarıdır, avadanlıqların təhlükəsizliyidir. Yəni, bunları öyrənmək lazımdır. Yəni, driving safety, yəni təhlükəsiz avtomobil nəqliyyatdan istifadə etmə. Ondan sonra yüksəklikdə iş. Yəni, bunlar, bu sarı gördükləri öz ekranda, bunlar hamısı life saving rules-un bir hissəsidir. Yəni, bunu bir şəkildə, toplu şəkildə də keçə bilərsiniz life saving rules olaraq. Və yaxud da ayrı-ayrı da bunu əldə edə bilərsiniz, öyrənə bilərsiniz. Yəni, IOGP Life Saving Rules yazsaz, internetdə səhifəsi var və müəyyən informasiyaları, məlumatları oradan əldə edə bilərsiniz. Yəni, bu günləri neft-qaz sənayesində bu hər yerdə, məsələn, bu yaxında da bildiyim qədərlə SOCAR da bu qaydalara tətbiq etməyə başladı. Sonra kimyəvi təhlükə, sağlamlığa zərərli maddələrin qiymətləndirilməsidir. IOSH Managing Safely, biz onu saatini artırdıq, yer gəlmişdən diqqətinizə çatdırım. Çünki IOSH əslində nəzərdə tutulub menedjerlər üçün. Bizim ölkəmizdə isə IOSH-a gəlir ancaq sətəm işçiləri. IOSH Managing Safely kursunu nəzərdə tutulub menedjerlər üçün, rəhbər işçilər üçün ki, necə təhlükəsiz idarə etmək lazımdır. Amma bizim ölkədə IOSH-a daha çox sətəm nümayəndələri gəlib iştirak edirlər ki, əla. Və sətəm nümayəndələri üçün burada müəyyən çatışmamazlıqlar var ki, bu kursda bəzi məqamlar var ki, sətəm nümayəndələrinə tam məlumat öyrənmə imkanı yaratmır. Biz ona görə TCS olaraq əlavə saat əlavə etdik bura və praktika, yəni kursda heç bir dəyişiklik etməmişik, kurs olduğu kimi qalır. Sadəcə biz praktik hissə əlavə etdik ki, həmin o təhlükələri, riskləri canlı şəkildə müəyyənləşdirək. Çünki orada IOSH-da olanınız olubsa bilirsiniz, biz layihə veririk, hərə öz fikrindən, düşüncəsindən layihəni qoyur ortalığa və o da adətən çox vaxt reallıq olmur. Yəni, xəyali bir risk assessment görülür. Yəni, bu hamada, hər yerdə, bütün dünyada bir problemdir. Yəni, evə tapşırıq verdinsə, adətən reallıqdan kənar bir 50-nin 50 olur da. Yəni, kimsə öz iş yerindən risk assessment edir, kimsə bir reallıq əks etdirməyən, reallığa oxşar bir şey düzəldib gətirir.
Ona görə biz canlı-canlı risk assessment-in prosesin və investigation prosesi biz orada əhatə etməyi planlaşdırdıq. Ona görə bu təlimin sayı əlavə olaraq artıb 30 saata çatdırılıb. Standart ISO 45001 ilə tanışdıq. Yəni bunu internetdən də ala bilərsiniz, istəsəz kursa gedib öyrənə bilərsiniz. Yəni sətən mütəxəssisin standartın tələblərini bilmək vacib məsələdir. Ətraf mühit ən yaralı yeri. HSC deyirik, amma HSC-nin ISIN sətən nümayəndələri çox az mənimsəyirlər. Yəni ən azından ətraf mühitlə bağlı vacib tələbləri öyrənmək lazımdır. Ən azından eyni aspektdə təhlükələrin bəzən ətraf mühitə aid olub, bəzən sağlamlığa aid olduğunu ayırd etmək üçün ətraf mühitlə bağlı müəyyən məlumatları əldə etmək lazımdır. Tullantıların idarə olunmasıdır, yəni bu biraz sətən məsələsidir, biraz ətraf mühitlə bağlı məsələdir ki, bu da öyrənilməlidir. Elektrik təhlükəsizliyi, plant and equipment safety, ümumiyyətlə sahədə olan avadanlıq və texnikaların təhlükəsizliyi. Yəni, bu biraz əslində geniş mövzudur. Asıl da sizin sahədə hansı iş sahənizdə hansı avadanlıqlarla istifadə olunur və yaxud da mümkün ki, heç nəyə istifadə olunur. Mümkün ki, zavod şəraitidir, siz orada belə deyək, dəzgahlardan istifadə edirlər. Heç ümumiyyətlə kran və yaxud da başqa təsərrüfat növləri yoxdur, əks olunur. Belə, yəni level 2 şərti biz təyin etmişik, level 2, IB2 level 2, bu TCS-ə məxsus bir level-dir. Yəni level 2 paketini bitirən adam level 3 artıq hazırlığına yaxınlaşmış hesab olunur və artıq növbəti slaytda deyəcəm ki, level 3-ün tələblərini. Level 3-ə getmək üçün sizdən çox yüksək səviyyədə bir ingilis dili tələb olunur. Yaxşı ingilisi bilməlisiniz. Biz indi bu məsələ ilə bağlı illərdə çalışırıq. Çünki bu beynəlxalq qurumları yola gətirmək biraz çətin məsələdir. Azərbaycan dilində level 3 tətbiq etmək. Çünki bizim ölkəmizdə sətən mütəxəssisləri kifayət qədər yaxşı, bilikli sətən mütəxəssislər var ki, ingilis dili ucbatından karyeralarında inkişaf edə bilmirlər. Yəni, yaxşı sətən mütəxəssisi olmaq üçün düzdür, ingilis dili yaxşıdır. Bəziləri ingilis dilini bilir və müxtəlif tərcümə vasitələri ilə məlumatları alır, oxuyur. Amma ingilis dilini o imtihanı verməyə, o kurs işini yazmağa qədər bəzən görsünüz ki, yetərli deyil, olmur. Ona görə biz çalışırıq indi hal-hazırda. Düşünürəm, bu artıq bu il biraz məlum məsələlər pandemiya filan düşməsiydi, daha tez nəticəli edəcəkdir. Amma çünki əlaqə qurduğumuz ölkələrin təşkilatları da o qədər intensiv işləmirlər, evdən işləyirlər. Ona görə biz bu barədə çox böyük addım ata bilməmişik. Dil vacibdir. Yəni, ikinci səviyyədə olan bizim bugün bütün bu danışdığımız məsələləri nəzərə almaq lazımdır. Sertifikat üçün yəni, əgər oxuyur, kimsə sertifikat almaq istəyirsə, mənim yəni sözüm yoxdur ona. Yəni, o öz seçimidir, sertifikat ala bilər. Amma həqiqi sətən mütəxəssisi olmaq istəyirsinizsə, yəni, bütün bu saydığımız şeylərdir, biliklə bağlı elementlər idi, tələblər idi, qabiliyyət və bacarıqlarla bağlı tələblər və elementlər idi ki, biz bunları öyrənməliyik, əldə etməliyik, özümüzdə aşılamalıyıq ki, təlimlərə gedəndə də o bilikləri almaq üçün gedirik. Yəni, təlim də əslində biliyin və bacarığın əldə olunması üçün bir vasitədir biz isim. Amma biz onları təcrübədə keçirdək, işləyək və əvvəl o cədvəl ki, var idi yanaşma. Mən yoldaşlardan istəyənlər var idi bu prezentasiyanın. Problem yoxdur. Mən bunu PDF variantda e-maillə göndərə bilərəm. Amma e-maillərinizi verəsiniz ki, gələn mən göndərəm. Kim istəyirsə, e-mailini yazar, göndərək PDF şəkilində.
Kimsə hansısa bir nöqtə yadından çıxıbsa və yaxud da ki, o şəkillə, prezentasiya baxsa yadına düşəcək, yəni problem yoxdur, bölüşə bilər. Yəni elə bir təlim materialı falan deyil. Yəni mən öz şəxsi təcrübəmdən formalaşdırdığım bir materialdır. Və ən az 3-5 il sahə təcrübəmiz olmalıdır. Və heç olmasa 12 ili də ən azından məsləhətçi kimi, müstəqil sətəmişçi kimi olmalıdır ki, biz çünki Niboş'a gedəndə bizim Niboş'da uğursuzluğumuzun bir səbəbi də bildisə, bir ikinci səbəbi bizim bu şeylərə məhəl qoymamağımızdır. Məsələn, bəzi adam fikirləşir ki, ya, ingilis dilini bilirəm, gedir. O qədər tanıyıram ki, məsələn, biz BP-də və əvvəlki şirkətlərdə işləyəndə, məsələn, adi ofisdə yaxşı ingilis dili olan qızlar da gedib Niboş'u keçə bilərlər. Yəni, kəhdə kursda getdin, oxudun, yaxşı ingilis dilini bilirsənsə, bir növ o qədər texniki tələblər, şeylər yoxdur. Rahatlıqla keçə bilərsən. Amma sertifikatı aldın, nə qədər rola sahiblənmişsən? Yəni, prava almışsan, maşını sürə bilirsənmi? Yəni, sualı belə verim də, yəni daha reallıq. Yəni, prava var, sürücülük vəsiqəsi var, amma maşını sürə bilmirik. Hansı ekstremal vəziyyətdə nə etməliyik, hansı təhlükəsiz tədbirləri görməliyik, ümumiyyətlə, çoxlu suallar yaranır ki, artıq biz nəzərimizi bilirik, amma cavablarını tətbiq edə bilmirik. 45.001 və 14.001 üzrə ən az internal auditor olmalıyıq və audit bacarığımız, o yoxlama, inspeksiya, fəaliyyəti qiymətləndirmək bacarığımız yerində olmalıdır ki, yəni biz artıq level 3-ə qədəm qoyaq, atlayaq. Sonra 5-6 gəlir, yəni 5, bəzi qurumlar 5 deyir, bəzi qurumlar 6, yəni fərqi yoxdur, 5-6 eyni şeydir, eyni səviyyədir. Yəni burada da Niboş'la götürsəz, hamıya Niboş yaxındır deyinə, mən misal Niboş'dan çəkirəm. Niboş sertifikat 3-cü səviyyədir, Niboş diplom 5-ci, 6-cı səviyyədir, təxminən bu cür götürülür. 7-8 artıq magistr 7-dir, yəni hal-hazırda mən yəni, magistr bitirib xaric İngiltərədə. 8 doktorat sayılır, MBQ level 8 doktorat sayılır. O hələ ki, davam edir, bitirməmişim. Sizin hamınıza arzu edirəm, o mərhələləri keçməyi çox çətin və məsuliyyətli mərhələdir, amma qeyri-mümkün də deyil. Yəni, bunu da deyim sizə, mümkündür çalışıb iradə ilə, zəhmətlə əldə etmək təbii ki, olar. 6 üçün də tələbləri təxminən bu cür qiymətləndirmişəm. İngilis dili yenə vacibdir. Yəni, üçü biz haradasa bəlkə Azərbaycan dilində tətbiq edəcəyik, gətirəcəyik. Yəni, ingilis dili haradasa məsələsi biraz yumuşala bilər. Amma 5-6-da ingilis dili məsələsi heç vaxt yumuşalmayacaq. Yəni, beynəlxalq səviyyədə, 5-6-cı səviyyədə sətən mütəxəssis olmaq istəyirsə, ingilisiniz əla olmalıdır. Və üçüncü səviyyəni, ən yaxşı halda üçüncü səviyyəni bitirmiş olmalısınız. 8-10 il sətən mütəxəssis, sətən üzrə təcrübəniz olmalıdır. Yəni, canlı, hansısa işin bir hissəsi kimi yox, birbaşa sətən təcrübəsi olmalıdır. Minimum 3-5 il idarə edici rəhbər vəzifədə, yəni menedjer kimi fəaliyyət göstərməlisiniz. Ya menedjer, ya senior rəhbər sətəm vəzifəsində və 14.001 və 45.001 üzrə lead auditor, aparıcı auditor olmalısınız. Yəni, bunlar normal vəziyyətdə olan tələblərdir. Yəni, kimsə IQ səviyyəsi və savadı, zəkası yüksək ola bilər, mən ona belə necə deyim, heç bir etirazım yoxdur. Orta məktəblərdə də var idi, məsələn, iki sinifi birlə bitirən uşaqlar var. Yəni, mümkündür ki, kimsə birbaşa diplomu verə bilər, yəni, bu şərt deyil. Yəni, bunlar belə bu qaydalarla getsək, daha rahat gedərik və normal inkişaf olur, o təbii və normal inkişaf olar. Baxımından düzülüb ardıcılıqla, yoxsa ki, kimsə ingilis dilisi əladır və təcrübəsi yaxşıdır, gedib birbaşa iştirak etmək istəyir diplomsa imtihanında, yəni ona deyəcək bir sözümüz yoxdur. Uğurlar deyə bilər yancaq. Belə,
Təcrübədə Keyt necə işləyir? Yəni görək sonuncu elementdir. Bilirəm vaxtımız artıq tamamlanıb. Mənim vaxtım belə deyim. Problem yoxdur. Mən əlavə izah edə bilərəm. Əgər sizin də mənə qulaq asmağa səbri çatırsa, axırıncı slaytlarımızdır. Yəni 5-10 dəqiqə yekunlaşırıq. Təcrübə. Təcrübə bizə sətəm nümayəndəsi, sətəm sahəsində işləmək üçün mütləq texniki təcrübəyə ehtiyacımız var. Yəni sahə təcrübəsinə ehtiyacımız var. Yaxşı, təcrübə, texniki, management, davranış və assurance, əminlik yaratmaq üçün bizə bu sahələr üzrə təcrübə olmalıdır. Texniki təcrübə nədir? Sahədə baş verən əməliyyatlardan xəbərimiz olmalıdır. Bir şey verirsiniz, need to experience operational element, əməliyyat elementlərinə yaxından tanışdığımız olmalıdır. Yəni, kran əməliyyatları nədirsə biz bilməliyik ki, kran əməliyyatları nədən gedir söhbət, nə, hansı əməliyyatlardır bu var. Və yaxud da kimyəvi bir proses gedirsə, hansı bir laboratoriyada çalışırıqsa, orada gedən əməliyyat elementlərinin təhlükəsizliyin qavramalıyıq. Yəni, texniki sahə bu birincidir. Sonra management, idarədicilik təcrübəsi gəlir ki, bu da zərurdur. Əgər siz sahə sətəm formatından çıxıb, İdarə edici sətəm formatına keçmək istəyirsinizsə, sizin idarə edicilik qabiliyyətiniz və idarə edicilik bilikləriniz, təcrübəniz yavaş-yavaş yaranmalıdır. Artıq sahədə hansısa bir sahənin təhlükəsizliyinə məsuliyyət daşımaqla bərabər, həm də ümumi sətəm idarə etmə sisteminin gedişatına nəzarət etmək üçün management təcrübəsi lazımdır. Behavioral davranışdır. Yəni, özünüzü nəzarət, əsəblərinizə nəzarət, nümunəvi davranışınız, yaxşı ünsiyyətiniz və o saydığımız o bacarıqların çoxusu bu behavioral, yəni davranışa belə deyə, şamil olunur. İki, insan nə qədər yaxşı davranış, bacarıqları öz davranışında göstərsə, bir çox, belə deyim, daha uğurlu ola bilər. Yəni, ona görə behavioral çox vacibdir təcrübə. Yəni, bunu da əldə etmək üçün management, behavior həm də assurance. Siz bunu belə deyim, bəzən oxumaqla öyrənmək, bəzi elementlər olur, amma bəzi elementləri oxumaqla öyrənmək olur. Bunların hamısı həm də assurance daxil olmaqla sahədə, iş yerində öyrəniləcək, təcrübə olunacaq bir şeylərdir. Yəni, siz bilikləri alırsınız, nəzəri bilikləri sonra siz gedib sahədə baxırsınız ki, hə, mən ünsiyyəti necə qurmalıyam? Bax, həmin o ünsiyyət tipi ki, mən oxumuşdum, belə adam var, yəni bu, bu adamdır. Mən bu adamla necə davranmalıyam və bu adamı necə etməliyəm ki, bu mənlə dost olsun, mən bu adamla işləyə bilim, istədiyim məsələni, istədiyim problemi həll edə bilim. Amma yenə də deyirəm, bunların hamısını təkrar etməmişdən qabaq bu elementlərimiz də var, bunları da əhatə edək sonra. Menecmentdə biz baxırıq əsasən strategiya, siyasət, idarə etmə, planlaşma və liderlik məsələləri. Menecmentdə təcrübə yığmalı olduğumuz məsələ budur. Artıq rəhbər səviyyədə biz bilməliyik ki, biz məsələsin rəhbərliyi ancaq biz o menecment təcrübəsi olanda başa düşə biləcəyik ki, hansı biznes nöqtəyi nəzərindən yanaşırlar, hansı nələri nəzərə alıb yanaşmalıyıq, hansı strategiyanı izləməliyik, siyasətimiz nədir, öhdəliklərimiz nədir, məqsədimiz nədir. Behavioral-da dediyim kimi, yəni bizim daha çox skills-da olduğumuz şeyləri tətbiq etmək, tərəflərdir, yəni interested parties, yəni bizim müştərilərimiz var, əməkdaşlıq etdiyimiz tərəflər var, bizi için işləyən şirkətlər var, yəni bu hamısı ünsiyyət formalarıdır. Və həmin ünsiyyət formaları da uğurla yerinə yetirmək. Özünüzə nəzarətdir, komandanın idarə olunmasıdır, motivasiya mənbəyi olmaq lazımdır. Yəni, sətən pessimist olanda görün də, yəni, gerisin siz düşünlər. Və assurance-ı təmin etməkdir. Yəni, qaydaların və tələblərin yerində olmağından əmin olmaq, təmin etmək. Yəni, qanunvericiliyin tələblərinə uyğunluğundan əmin olmaq, risklərə nəzarət olunmasından əmin olmaq, ondan sonra
insidentlərin araşdırılmasından, qəzaların araşdırılmasından və tədbirlərin görülməsindən əmin olmaq, auditlərin yoxlamalarının aparılmasından əmin olmaq və digər yoxlamaların eləcə, yəni əminlik yaratmaq üçün ki, yəni aşur olmaq üçün ki, biz tətbiq etdiyimiz qaydalar işləyir, qoyduğumuz qaydalar işləyir. Yəni təcrübə prosesi də görürsünüz çox şaxəlidir. Yəni sahə təcrübəsi əldə edib, amma görürsünüz ki, menecment təcrübəsi yoxdur və yaxud da menecment təcrübəsindən başlayıb görürsünüz ki, sahədə müəyyən şeyləri bilmirlər. Və yaxud da davranışla bağlı və yaxud da ki, yoxlama, audit, qiymətləndirmə. Yəni bunu biraz da açıqlamaq olar. Sözün düzü biraz da açıqlansa mövzu daha genişlənir və açıq belə deyim, təlim mövzusuna çevriləcək. Ona görə istəmədim mən bunu. Belə sadəcə əsas o qlobal elementləri əks etdirmişəm. Belə, yəni bizim səriştəliyimiz də təcrübə ilə əhatə tamamlanır. Yəni knowledge biz bilikləri əldə etməliyik, bu siyahıda olan bilikləri. Ability skills, qabiliyyət və bacarıqların uyğunluğunun əmin olmaq və yaxud da ki, nələr yoxdursa onları əldə etmək. Training, yəni bizə inkişaf etmək üçün zaman-zaman müxtəlif treninglər lazım olur və onları hansısa bir trening şirkətində və yaxud da ki, özümüz hansısa bir mənbədən, internetdən fərq yox deyil, bir şəkildə onları əldə etmək təlimləri və sonra təcrübə. Yəni düzdür. Hər işə gedərkən təcrübə istənilir. Amma biz təcrübə əldə etmək üçün gərək özümüz addımlar ataq. Yəni bilirəm indi elə bir mühitdə yaşayırıq ki, təcrübə işə başlamaq istəyirsən, deyirlər ki, 5 il təcrübə lazımdır. Yəni 5 il təcrübəni 22 yaşında, 25 yaşında adam hardan gətirə bilər? Biraz sual yaradır. 5 il yox, bəzən 10 il istəyirlər. Ona görə hansısa şirkətlərdə mən son zamanlar çox yaxşı tendensiya görürəm və onu çox yüksək qiymətləndirirəm. Yəni tələbələrimiz volontör kimi şirkətlərə müraciət edirlər, könüllü olaraq gedirlər təcrübə proqramlarına qatılırlar. Və inanın ki, o təcrübə proqramlarında özlərini yaxşı göstərib inkişaf edən, ondan sonra həmin bəzən elə həmin şirkətlərin özündə də çalışmaq hüququ qazanan, yəni imkanı qazanan adamlar görürsünüz ki, çıxır. Yəni, hərdansa başlamaq lazımdır. Yəni, götürüb gözləsək ki, mən institutu bitirmişəm, mən kimsə dəvət edib hansısa bir vəzifəyə qoyacaq. Bu mümkün deyil. Yəni, artıq o dövr arxada qaldı. Bu bizim sovet psixologiyası idi ki, diplom almışıqsa biz hardasa biz işlə təmin olunmalıyıq. Yəni, artıq kapitalizm dövrünün tələbləri başqadır, yoldaşlar. Yəni, ona görə oyunu qaydalarına görə oynamaq lazımdır. Yəni, bu qaydaları müəyyən etməliyik və onlara görə davranmalıyıq. Tez-tez verilən suallardan sətəm nümayəndəsi olmaq istəyirəm, bu mənə uyğun pozisiyadır, pozisiya deyilmi? Siz bu suala ən yaxşısı olar ki, mən bütün tələbləri dedim, özünüzə bir. Özünüzdən soruşun təzə başlamaq istəyənlər. Birinci onu soruşun ki, niyə? Daha zor, nə üçün? Siz başqa bir işlə məşğul ola bilərsiniz. Əgər mühəndissizsə, siz mühəndisliyi eləyərək də sətəmin qayğısına, təhlükəsizliyin qayğısına qala bilərsiniz. Amma yox, özünüzü bu sahədə görürsünüzsə, yəni deyəcək bir şey yoxdur. Yəni mən məsələn düşünürəm ki, ingilis dili öyrənmək üçün xarici dillərin üstünü bitirmək lazımdır. Bizim zamanımızda mən bir iş təhsilim xarici dillərin üstünü bitirmişəm. Bizim zamanımızda ingilis dilini ancaq xarici dillərin üstündə yüksək səviyyədə öyrənmək olar. Amma indi bugün ona ehtiyac yoxdur. Bugün istənilən bir kursa 6 ay gedin, 8 ay gedin məşğul olsanız ingilis dilini öyrənə bilərsiniz. Sətəm də eləcə bir şeydir. Yəni sətəm də mühəndis olaraq, keyfiyyət üzrə mühəndis olaraq, dizayn üzrə elektrik, nə bilim, mexanika. Yəni hansısa bir sahədə yaxşı özünüzü sübut edə bilərsinizsə, yəni biraz belə deyilir, daha çox hiss edirəm ki, təməllikdən qaçılan bəzi sahə kimi görsənir hərdən mənə. Çünki görürsünüz, biraz da sahə cəlb edicidir, təmiz paltar, kaska başında, ax kaska xüsusən də, yəni hamı deyir ki, gəlib bu sahəyə keçmək istəyir. Amma özümüzdən bir sual verək ki, biz bəlkə düş qaldırma əməliyyatları üzrə mütəxəssis olaq, bəlkə termografiya inspektor olaq. Azərbaycanda yoxdur məsələn.
Xarici şirkətlər çox vaxtı bu cür sahələri gedib xaricdən mütəxəssis axtarıb tapıb gətirirlər. Yəni, bu da bir aktual mövzudur, peşə sahələri. Bununla bağlı da ayrıca bir seminar düşünürəm açığa. Xüsusən yeni başlayanlar üçün və artıq başlamış, müəyyən yol qət etmiş insanlar üçün ki, hansı, belə deyə də, hot positionlar var. Yəni, dünyanın yandığı pozisiyalar var. Məsələn, biz təkrara gedirik. Yəni, harada rahatçılığımızı harada tapırıq, o istiqamətə gedirik. Yəni, bu kimi, bu sindromdan qaçırtmaq istəyirəm. Yəni, yayındırmaq istəyirəm sizi. Ona görə, məncə, ən yaxşı suala cavab verəcək şəxs siz özünüzsünüz. Yəni, doğrudan mən bu sahədə olmaq istəyirəm. Yəni, niyə görə? Maaşa görə, pula görə, yoxsa... yəni, cavablar sizin verəcəyi cavablar sizi nəticəyə aparıb çıxartmalıdır. Hansı təşkilatda işləyəcəksiniz? Yəni, bu çox önəmlidir. Əgər sizin xəyal etdiyiniz əmimiz oğluna və yaxud da ki, əmimiz oğluna, qardaşımıza, dostumuza baxıb hansısa xarici şirkətdə işləyən, sətəm işində, xaricdə işləyən bir yoldaşa baxıb bu fikirə düşürsünüzsə, yəni, ikinci dəfə düşünməyin yeri var ki, siz o təşkilatımı hədəfləyirsiniz, hansı təşkilatda işləmək istəyirsiniz? Yəni, planlaşdırıb, bir şey istəyib, xəyal qurub, başqa bir nəticə əldə etmək də var. Yəni, sabah yeri şirkətləri, çox üzr istəyirəm, heç kim yanlış anlamasın, qaralamaq istəmirəm. O, reallıq göz qabağındadır. Yəni, bugün xarici şirkətdə səhvəm işçisi olmaq və yeri şirkətlərdə daha, hansılar ki, məsələn, daha yeni-yeni bu sahə inkişaf etməyə başlayır. Yəni, bu nəzərə alınmalıdır. Ona görə zaman məsələsi. Bizim ölkədə sətəmin yaşı çox gənzdir. Sətəmin yaşı bir dəqiqə haradasa 45-50-dən keçmir. Yəni, belə deyə də, ilklər bizik ki, mənim yaşıdlarım, məsələn, biz institut qutarıb başlamışıq, 43 yaşım var. Amma məndən 1-2 yaş yuxarılar 45, yəni maksimum 50, ondan o tərəfə yoxdur bizdən sətəm. Xaricdə isə belə deyil bu. Xaricdə sətəm işçiləri adətən o adamlar olur ki, onlar sənayədə 30 il, 40 il işləyirlər və fəaliyyətlərinin belə deyil, son dövrlərində rahat iş məqsədi ilə, daha rahat iş məqsədi ilə gəlib sətəm məsləhətçisi kimi fəaliyyət göstərdilər. Və düşünün o boyda təcrübənin sətəmə verdiyi, qatdığı dəyəri fikirək. Biz isə, məsələn, deyək ki, o sahədə öyrənirik. Yəni, biz gəlib özümüzlə qoşuluruq sətəmə, sətəmdə sətəm öyrənirik. Və sağlamlığın təhlükəsizliyinin inkişafına. Yəni, when sualı nə zaman, yəni, bəlkə gənc vaxtımı başlamaq, yoxsa bunu kariyeramızın sonuna mı saxlamaq, bəlkə? Yəni, bu sizin verəcəyi cavablardır. Mən sadəcə, belə deyim də, o qaynar nöqtələrə, düymələrə basıram ki, siz düşünəsiniz bu şeylərin hamısını. Yəni, sətən mütəxəssis olmamışdan qabaq, yəni, bunlar düşünməsi mövzuları. Və harada? Yəni, ölkə sizi için önəmlidir mi? Yəni, Azərbaycandan mı görəm etmək istəyirsiniz bunu, xaricdə mi etmək istəyirsiniz bunu? Məsələn, mən xaricdə İngiltərədə çalışan zaman işçilərimin hamısı məndən yaşca böyüdü. O zamanlar mənim 28-30 təxminin yaş civarlarında işləmişəm. İşləyirdim da 2015-ci ilə qədər, yəni son 37-37 yaşıma qədər ki, dövrə həyat edir. Yəni, hamısı 55, 60, 65, 70, ə qədər yaşlarda da, 70 yaşında da işçim var idi. Yəni, 50 neçə il təcrübəsi var idi, sahə təcrübəsi var idi. Yəni, o adamla danışanda ehtiyat etməli olurduq. Yəni ki, adam doğrudan çox təcrübə idi. Adam texnologiyanın iş vaxtlarını görmüşdü. Yəni, ona görə biz bu haranı, yeri də dəyərləndirməliyik özümüz üçün. Yəni, hansı şəhərdə mi işləyəcəyik və yaxud rayonda iş olsa gedəcəyikmi? Yəni, ölkədən kənarda iş olsa gedəcəyikmi? Yəni, bizim buna uyğunluğumuz nələrədir?
Eğer cevablarınız hədirsə və siz artık karar vermişsinizsə ki, bu sətəm işində qərarlısınızsa, mən sizə ancaq uğurlar arzu edirəm və eğer necə, nə cür sualları yaransa, mən prezentasiyamı göndərəcəm əvvəldən başlayıb, təzədən üstündən keçməklə siz nələr etməli olduğunuza bir daha baxa bilərsiniz. Bu kadar deyəcəklərim, yani neysə kimisə suallarına tam cavab verə bilmədim və yaxud da üstündən keçdim. Bu qeydlərinizi sev eləyəcəm mütləq. Təşəkkürlər görürəm son şeylərdə. Sağ ol. Hamza mən də təşəkkür edirəm qatıldığı üçün. Yəni bu qədər vaxtı səbr eləyib mənə qulaq astınız. Və eyni zamanda suallar da oldu ola bilsin keçdi danışa-danışa mən həm girib çıxanları kontrol etmək, qoşulanlar və ayrılanlar olurdu. Bəzən internetə görə, bəzən müxtəlif səbəblərdən və müxtəlif aktivitələr eyni vaxtda baş verdiyinə görə mən sualları tam oxuyub cavablandıram. Amma əmin olun ki, yəni növbəti tərəflərdə, yəni suallar aktual olsa, cavab vermədiyim suallar olsa, mən onlara geri dönəcəm, sizə yazacağım o barədə. Çox sağ olun, hamıza təşəkkür edirəm. Yenə də suallarınız, təklifləriniz, hansı mövzular sizi narahat edirsə, həftə sonlarımız boşdur, mən olsun, yəni özüm və əməkdaşlarımız həftə sonların ayrılmışıq seminarları. Yəni növbəti həftələrdə də olacaq, yəni ola bilər mən olum, ola bilər başqa əməkdaşlar olsun, amma ay ərzində minimum 1-2 dəfə mən özüm olacağım. Qalan vaxtlarda da əməkdaşlarımızla bölüşəcəyik seminarlarımızı. Çox sağ olun qatıldığınız üçün. Düşünürəm ki, faydalı olabildim. Çox sağ olun. Təşəkkür edirəm hamınıza.